Salam, xoş gördük. Bu dərsimizdə deməli biz nəyəcəyik? Ötən dərsimizdən yarımçıq qalan mövzumuzu tamamlamağa çalışacağıq. Daha doğrusu proyektimizi davam etdirəcəyik. Proyektimiz oyun idi. Bu oyunda deməli bizdə iki dənə panel var idi. Bunlardan biri qeydiyyat paneli idi. Gəlin açaq baxaq. Biz qeydiyyat panelinin bir hissəsini düzəltdik. Deməli, qaldı qeydiyyat panelinin ikinci hissəsi, hansı ki bu hissə nə idi? Bizdə login və parolu yazırdıq. Login və parolu yazdıqdan sonra biz qeydiyyatdan keçirdik. Konsolda açaq. Login və parol olaraq qeydiyyatdan keçirdik, amma ikinci bölməmiz var idi, hansı ki fotonu, yəni şəklin qeydiyyatdan keçmə hissəsi var idi ki, hansı ki onu biz eləyə bilmirdik. Deməli, bura localhost, php myadmin yazaq, php, php myadmin yazaq və php myadminimizə qoşulaq. Açıqdır mı görək mi? Ben açıq. Apache'ni aktiv elədi və MySQL aktiv elədi. Deməli ki, buradadır oyun. Oyunun içərisində, servislərin içərisində əməliyyatlarımızı aparacağıq. Deməli, gəlin qeydiyyatdan keçək. İndi burada oyun yox. Biz indi php myadmin açaq. Php myadmin. Və php myadmin içərisindən bazamızı nəzarətdə saxlayaq. Kontrol eləyək, görək nə yerdədir bazamızda, əməliyyatlar hansı formadadır. Bunu birdən görək. Qeydiyyatdan keçəndən sonra. Düzəlsin. Okey, deməli keçirəm qeydiyyat səhifəsinə. Bu niyə açılmadı? Okey, indi açıldı. Özünə gəldi. Deməli adı Corona idi. Yəni şeyin adı belə deyək, proqramın adı, databazamızın adı bu idi. Buradakı userlərə baxaq. Userlərin içərisində görək nə var? Hansı userlər var? Bəli, userlərimiz buradadır. Görürsünüz, fotoların oldu. Mən buradan gəlirəm. Login olmağa çalışanda yazıram. Məsəl üçün, bizdə hansı user yoxdur? Deməli, Əli. Məsəl üçün, bura Cabir yazaq. Cabir yazaq. Və 1, 2, 3, 4, 5 yazaq. Gəl neyin adlı bir Əlini bir daha keçirək. Əli. Qeydiyyatdan Əlini bir daha keçirək. Belə istifadəçi mövcuddur. Düzdür mü? Cabir yazaq. Cabir. Və Cabirin adından qeydiyyatdan keçirik. Okey, qeydiyyatdan keçdik artıq. Görürsünüz, burada artıq bizim Cabir istifadəçimiz səhifəmizi refresh elində görəcək ki, artıq bizim Cabir adlı bir istifadəçimiz var. Daha buradadır, bəli. İndi neyini? Gəlirik geriyə. Artıq buradan şəkil yükləmə prosedurunu aparacaq. Görürsünüz, istifadəçilərimizin şəkili nə oldu? Şəkil yükləməni təmin edəcək. Şəkil yükləməni təmin etmək üçün hardadır bizim bazam oyunumuz? Burada. Login'in içerisine gelirik. Page'den login'in içerisine gelirik. Login yok. Daxil olma. Peki, bura gelirim ve buradan JavaScript'i açıram. JavaScript'in en sonunda hardadır? Burada ben. Tak. Tak. Password. Fox. Click. Bu login. Ay ya login, özür istəyirəm. Login deyir ama görsənmədi. Login. Login içərisinə gəlirəm və hani burada login ben. Login'e klik edəndə bu əməliyyatları yapar. Burada kiçik bir şeyi unutmuşam. Bizim fotomuz aslında SRC.0'da saxlanılır. Mən burada bunu belə deyək de boş yere almışam aslında. Yani SRC.0 benim zaten user'imin Hüseyin'i saxlayır. Yani user'imin belə deyək de fotosunu özünde saxlayır. Görək bunu harada istifadə eləmişəm. Bəli, burada istifadə eləmişəm. Deməli, mən gəlirəm bura. Bunun yerine yukarıda yazdığımın yerine kopyalayıram ve yazıram ki SRC 0. Fotonu burada saxladığımı keçen dersimizde unutmuştum bunu. Aslında bu login modulunu yazanda SRC 0, SRC'nin 0. elementinde
istifadəçimin şəklini saxlayırdım. İndi görək, həqiqətən də istifadəçinin şəklini ala biləcəmmi? Bunun için ilk olarak ne edirəm? Burada yazdıqlarımın hər birini komenta alıram. Komenta aldıqdan sonra istifadəçinin şəklini ya da komenta almayayım, keçək fotonu düzeltmək üçün. Keçək istifadəçilərimizin belə deyək də şəklinin də buradan alacaq, göndərdiyimiz şəkli alıb aparıb bazıya yazacaq. Deməli ilk olaraq nə edirəm? İlk olaraq mən gəlirəm. Deməli tak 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 bazıya göndərilir. Gəlirəm kontrollerlərin içərisində login.php-ni açıram. Kontrollerin içərisində login.php-ni açdıqdan sonra burada bu yazdığım yer var ya bura. Haradadır? Buranı hələ ki komentə alıram. Hələ ki bu hissəni komentə alıram. Çünki burada mən şəkilimi alacağım və şəkilimi geriyə qaytaracağım. Userimə şəkilimi geri qaytaracağım. Bu hissəni aldım komentə. Okey. Bu hissə komentə aldım. İndi burada mən şəkili geri qaytarmağa çalışacağım. Görməli şəkil mənə nə qaydır? İmejlə qaydır şəkilimiz. Düzdür mü? Çünki burada imej açar sözü vasitəsilə göndərim. Yazıram bura, deməli, response. Okey, response. Response image. Bu, databazanı doldurmasın deyə eləyirəm də bunu. Response image. Yəni, databaza dolmasın deyə bunu bu formada elədim. Yəni, komenti aldım. İndi yoxlayaq, görək, refresh eləyirəm səhifəni. Refresh elədikdən sonra bura belə bir şey yazım, burada bunu yazım və qeydiyyata klik elədim. Baxın, respons olaraq mənə imagim qayıtdı. Görürsünüz, image.s1. Yəni s hal-hazır ki adres qayıtdı. Bu da alerti mən harada vermişəm? Alert vermişəm burada bir yerlərdə. Okey, bu da ham burada. Deməli dedim ki, servisdən servisə göndər və gələn datanı əgər response datası success-dirsə bunu işə sal. Success deyilsə alertdən response ver. Bu da mən alertdən response verdi. Okey. Bunu mən indi kopyalayıram, Ctrl-C eləyirəm, saxlayıram. Bu mənim defaultda bazamın default şəklimin ünvanıdır. Bunu hələlik bura atıb komenti alıram. Çünki birazdan bundan istifadə eləyəcəm. Gəlin, indi bir dənə də şəkil seçib qeydiyyatdan keçməyə çalışaq. Şəkilim bu olsun. Tutaq ki, belə bir şəkilim var. Qeydiyyatdan keçirdirəm. Okey, qeydiyyata vurdum da, baxın, şəkilin B64 dəyərini mənə qaytarmış oldu. Görürsünüz. Əgər mən deyəcəm ki, gələn şəkil B64-dürsə, bu əməliyyat apar, bir əməliyyat, yəni bu B64 apar filan yerə yaz. Əgər yox, gələn şəkil B64 deyilsə, başqa əməliyyat apar. Baxaq görək, deməli, burada hər hansı bir dəyişiklik olanda da nə olur? Hər hansı bir dəyişiklik olanda da, görürsünüz, şəkilim oradadır hələ də. Qeydiyyata vurduqda hələ də, yəni B64 dəyəri getməyib. İndi nə edəcəm? Əgər mənim şəkilim, gələn imecim buna bərabərdirsə, apar databazıya yaz deyəcəm. Əgər yox, gələn imecim B64-dirsə, yəni bundan fərqlidirsə, neynə deyəcəm? Deyəcəm, get buna öncə bir dənə fayla yazdır. Fayla yazdırdıqdan sonra neynə? Gətir mənə geriyə bir dəyər qaytar. Okey, mən şəkillərimi harada saxlayacam? Şəkillərimi saxlayacam servisin içərisində kontroller. Burada servis içərisindəki servisin içərisindəki kontrollerdə. Yəni kontroller eləməyim bunu view-da. Ctrl-Shift-in image qovluğunun içərisində saxlayacağam. İndi burada hansı əməliyyat aparmalıyam? Gəlirəm bura ilk olaraq belə bir əməliyyat. Bunu hələ ki bağlayıram, ehtiyacım yoxdur. Gəlirəm sağda bir ədəd bizim burada funksiyonlarımız var idi. Burada imecin yaradılması haqqında bir ədəd funksiya yaradırıq. İmeci yaratmaq üçün olan funksiyanı yaradırıq. Deməli, bunun adını qoyuram function createImage. Create image. Və buraya imecin nəyi gəlir? Ünvanı gəlir də. Yəni, buradan nə gəlirsə, imecinə göndərirəmsə, onu göndərəcəm. İmec gəldikdən sonra, indi mən bir ədəd bir dənə burada yoxlama əməliyyatı aparacağım. Deyəcəm if
Eğer gələn imecim default-dursa, yəni heç bir imec yüklənməyibsə, heç bir imec yüklənməyəndə, yəni mənə imec s.png gəlir. Deyəcəm ki, gələn imec s.png-dirsə, yəni imec bu default şəkildə bərabərdirsə, s.png return nəyi ver? Mənə imeci ver. Yəni imecin özünü ver. İmeci return qaytar. Else halda baxın. Else halda artıq base 64 gəlib deməkdir də. Else halda isə gələn base 64-ü neynə? Apar bir dənə imecə yaz. Bunu da necə eləyəcəm? Bunu da təyin etmək üçün çox sadə bir əməliyyat aparacağım. File put content var. File put content vasitəsilə verilən informasiyamı verilən ünvandakı fayla yazmaq olur. Deməli, kontrollerin içərisindən çıxıb daxil olmalıyam view-nun içərisinə və image-ə. Bura yazıram, deməli, file bərabərdir. File put content. File put content. Okay. File put content iki dənə dəyər alır. Bunlardan biri URL-dir, yəni SRC-dir, yəni hansı ünvan olacağı. İkincisi isə datadır. Datamızda nədir? Burada yazıram data. Data yox, image yazın buraya. Image. Dollar işarəsini koymağı unutmayın. Okey. İndi əməliyyat return olaraq da SRC-ni qaytaracağım. Return olaraq da SRC-ni qaytarıram. Return SRC. Okey. İndi bəs SRC və image-i düzəltməyimiz lazımdır. SRC-miz nədir? SRC şəklinin adı olmalıdır da. İlk olaraq şəklimizin ünvanı var. Burada yazıram SRC bərabərdir. Birinci yazıram nə? Ünvan. İlk olaraq alınacaq ünvan. İlk olaraq almalı olduğum ünvan hansıdır? Mənim faylımın yəni yolu da hara yazacağımsa o. Deməli, iki dənə çıxdım. Daxil ol, yəni bir dənə geriyə çıxdım. Control layer-dən çıxdım, artıq servisə düşdüm. View-ya düşdüm. View-ya düşdükdən sonra imecin içərisinə daxil oldum. İmecin içərisinə daxil olduqdan sonra artıq mənim əməliyyatlarım başlayır. Burada nə etməliyəm ki, mən unikal imec adı yaratmalıyam. Bunu da necə eləyirdi? Unikal. Unikal. Plus biz belə eləyirdik də, düzdür mü? Plus nöqtə bunu yazdıq. Hətta bunu görək burada çağıra bilirik mi? Nə? Tanımadı nəsə. Okey, eybi yoxdur. Buradan bağlayaq, nöqtəsini qoyaq, birləşdirdik. Bir dənə də birləşdirmə qoyduq. Buradan tre qoyduq və bir dənə də birləşdirmə unikal yaratdıq və birləşdirdi nöqtə png. Artıq bu mənim nəyim oldu? Faylımın ünvanı oldu. Görürsüz? Artıq bu mənim faylımın ünvanı oldu. Bu nə edəcək? Gələcək mənim verdiyim ünvanda iki dənə random adlı fayl yaradacaq. Yəni, unikal təkrarlanmayan fayl adı yaradacaq. Yəni, bir unikal indi görəcək də, məsələn, WEF şəklində arasında bir boşluq, bir dənə də WEF.png şəklində bir fayl yaradacaq və bu SRC-ni göndərəcək file put content-ə. File put content-in içərisində də imecimiz olacaq, amma indi imeci biz parçalamağımız lazımdır. Niyə imeci parçalamağımız lazımdır? Gəlin ona baxaq. Baxın, imecimiz bizim imeci, yəni şəklimizi base 64 formada yazmağımız üçün bu hissə var ya, gördüyümüz bu hissə. Burada alert nə yox, bunu konsola yazdıraq görək. Əslində buradan da göstərmək olar. Baxın, bu hissəmiz var ya, vergül. Görürsünüz, data 2 nöqtə image slash image 2 nöqtə base 64 vergül. Bizə vergülə qədərki hissə lazımdır. Yəni, daha doğrusu vergüldən sonraki hissə lazımdır. Deməli, biz bunu parçalamalıyıq.
parçaladıqdan sonra nə etməliyik? Virgüldən sonraki hissəni almalıyıq, aparıb yazmalıyıq imagin içərisinə. Gəlin bunu eləyək. Bunu eləmək üçün çox sadə bir əməliyyatımız var. Eləmək üçün belə bir şey deyirik. Deyirik ki, image bərabərdir. Deməli, exploit parçalayacağımız deməli dəyişən, image dəyişəni olacaq. Virgül nəyə görə parçalamaq istəyirəm? Virgülə görə parçalamaq istəyirəm. Okey. Görək hələ bunun da sonuna hələ ki tekst yazaq. Görək həqiqətən alırıq mı tekst? Birazdan onu zaten dəyişib PNG eləyəcək. Okey. Dedim ki, exploit elədim. Bu nə edir? Exploit eləyir virgülə görə. Necə JavaScript-də split var idi. Split'in elədiyi əməliyyat eləyir. Virgülə görə bölüb yazır massivə. Artıq bu imagimizə bizim massiv mənimsədiləcək. Yəni imagimizə də mənimsədilən dəyər massivdir. Mən nə edəcəm? Burada gələcəm. Deyəcəm, imagin iki hissədən ibarətdir. Düzdürmü? İmej iki hissədən ibarətdir. Birinci hissə, yəni vergülə qədər olan hissə, vergüldən sonraki hissə. Mənə lazımdır ki, vergüldən sonraki hissə, yəni massivin ikinci elementi, düzdür mü? İkinci element də hansı indeksə uyğun gəlir? Birinci indeksə. Və dedim ki, massivin ikinci elementini nəyinə geriyə qaytar. Okey. Bura qədər hər şey normaldır, düzdür mü? İndi gələk, çağıraq funksiyamızı, create image funksiyasını çağıraq və imagimizi görək bizə nə qaytarır. Yazıram buraya image bərabərdir create image dollar image image görək elə nəsə xəta alacaq mı? Okey, bunu refresh eləsəydi olar, eləməsəydi olar. Okey, burada nəsə sintaks xəta var. Deyir ki, yəni refresh edək, bu hardasa sintaks xəta aldıq biz. Deməli, bu belə, bunu gəldi, seçdi, bunu buradan seçdi, bunu da buradan seçdi, doldurdu. Parse jQuery. Bu 157-ci sətirdə xəta var, 157-ci sətir. Burada haradadır 157-ci sətir? Biz 157-də görək nə göndərmişik biz. 157. Aha, ha deyir bu JSON-a deyir parse olmur. Nəyə görə JSON-a parse olmur? İndi baxaq ona. Response. Çünki buradan geriyə nə qayıdır? Geriyə qayıdır. Okey. Bunu JSON-a nədənsə parse eləyə bilmirik. Success. Onu da belə eləyə. Buradan console.log verək, console.log verək, xətamızı görək, response. Görək nə xətası verir ki, bu tam olaraq bizə deyir ki, JSON-a çevirə bilmirəm bunu. Bir dənə bunu bu formada eləyək, bir də belə eləyək. Deməli, bunu aldıq, okey, data imagimiz qayıtdı bizim, okey, problem yoxdur. Ha, burada bir dənə də slash qayıtdı, onu da düzəldərik. Bəs ikinci dəyər, bunu konsola verək. Aha, deyir ki, line 34, function.php sətir 34-də xəta var. Bu funksiyamızda yaradılır bu arada. Sətir 34, function-da sətir 34-də xətamız var. Görək nədir? Sətir 34, deməli burada. Baxaq. File bərabərdir. File put content. Deməli, verilən ünvana. Bəs burada imagə baxaq. Failimiz bu arada yaradılıb. Prost içərisində heç nə yazılmayıb. Səbəbini indi deyəcəm. Səbəbi odur. Bunu base 64-dən encode eləməyi unutmuşuq. Gələn dəyər base 64-dir yaxı, düzdür mü? İndi onu base 64-dən encode. Yəni, elə base 64. Encode yox, decode eləmək lazımdır. Decode elədik, bunu base 64-dən delete. Bunu da yətirdik buradan. Bu gələn dəyəri də base 64-dən decode elədik, yazdıq. Görək, elə işləyəcəyimi. Deməli, refresh eləyək.
Bunu belə eləyək. Buradan da dəyərimizi seçək. Belə bir şəkil. Sonra buradan belə bir şəkil. Qeydiyyat. 34-də yenə də xəta var. Başqa məsələdir. Nəsə burada məsələ başqadır. 34-də yenə də xəta var. Niyə xəta var? Serici base 64, amma faylımız burada yaradılır. İçərisində nədənsə boş dəyər gedir. Boş dəyər getməyinin səbəbini anlamadım. Bir de burada səbəbi çox sadədir. Bir diqqət istəyə eləmişik. Bu imeci simvolu birinci yazmaq yerine imeci birinci yazmışam. O da mənə problem çıxardı. Deməli image. Deməli birinci simvol olur. Hansı simvola görə parçalama aparacağım. İkinci isə mənim belə deyək də faylım olur. Yəni hansı daha doğrusu informasiyanı hardan parçalayıb hara yazmaq lazımdır. Deməli ki, göndərdiyi base 64 yolu da URL-də gəldi bura. Baxın. Artıq heç bir problemsiz URL-im gəldi gəlib bura yerləşdi. Okay. Deməli nə elədi? İnformasiyamızı geri dönüşün aldım. Deməli, mənə geriyə bu funksiya döndü və geri gəlmiş funksiyanı indi aparıb yazacağım bazaya. Prosto burada artıq tekst yox. Baxın, tekstin içərisində indi dəyərlər yavaş-yavaş yerləşdiriləcək. İndi burada düzəliləcək. Baxın, yerləşib burada zaten. Dekod olunandan sonra şəkil olduğuna görə problem olub. İndi bunları silirəm. Gəlirəm bura. View'nun içerisindeki imeci silirəm. Bütünlükdə tekstdə çünkü yazmışdıq görmək üçün. İndi artıq bunun nöqtə sonuna png yazıram. png nöqtə png yazıram. Qeydiyyatdan keçəndə artıq orada mənim şəkillərimin düzələcəyini görəcəyik. Deməli, Ali 1, 2, 3, 4, 5. Okey. Baxaq burada. Misal üçün bizim burada belə bir şəklimiz var. Bunu yükləyirəm servere. Servere yüklədikdən sonra okey gəldi. Ondan işimiz yoxdur. İndi onu çünki düzəldəcəyik. Baxın, şəklimiz artıq buradadır. Görək, şəklimiz bəli buradadır. Görürsünüz? Şəklimiz buradadır. İndi nə edəcəm? Çox sadə bir əməliyyat aparacağım. Aldığım bu SRC-dən, aldığım bu SRC-nin içərisindən deməli mən iki nöqtəni təmizləyəcəm burada, aparıb yazacağım bazaya. Yəni harda olduğumu təyin etmək üçün, yəni view-nun içərisində olduğumu bilirəm, düzdür mü mən? View-nun içərisində olduğu mənə sondakı iki nöqtə lazım deyil, görürsünüz? Bu iki nöqtəni də təmizləmək üçün nə edirəm? Deməli, imecdən mənə SRC qayıdır. İmecdən mənə SRC qayıtdıqdan sonra, hətta belə eləyə bilərəm. Bunun qarşısına burada belə bir əməliyyat yazacağım. If file varsa, yəni fayldan geriyə true cavab dönübsə, bunu belənçilik edeyim. Burada belə bir əməliyyat aparacağım. Yazacağım ki, SRC, burada yazacağım ki, SRC bərabərdir. SRC bərabərdir. Server host name'imi yazacağım. İndi bura server. Bu server dəyişənlərimi almaq üçündür. Server dəyişəni mənə domen adımı qaytarır. HTTP host. Çünki mən şəkil adımı almalıyam da. Düzdür mü? HTTP host nöqtə birləşdirmə əməliyyatı aparıram. Nöqtə SRC-nin replace olunmuş halı. Düzdür mü? Deməli, STR replace nə replace eləyəcəm? İndi mənim SRC-min içərisində olan iki nöqtəni replace eləməliyəm. Düzdür mü? İki nöqtəni necə replace eləyəcəm? Deməli, gəlirəm bura. Hansı dəyişəndən? SRC dəyişənindən iki nöqtəni replace elə. Nə ilə replace elə? Replace elə boşluqla. Görək elə. Deməli, indi görək bu indi bizə nə qaytaracaq? İndi artıq bizə host name-imizi qaytarmalıdır. Deməli, bir dənə də bu şəkili seçək. Yəni şəkillərimizlə hələ işimiz yoxdur. Host name. Host name, bəs birləşdirmə eləmədi, hə? SRC bərabərdir host name.
Ha, onda belirli. Hasneye, Hasneye'nden sonra STR reflexten hiçine kayıtmadı. Neyse, bir de ben bunu helali götürelim. Lokal host'u kaytarmağına kaytardı indi. Yani STR refleks iki noktanı birleştir. Demeli değiştir. Burada yine de JavaScript'ten alışık aldığım şablonu istifade etmişim. JavaScript'te hemşe birinci reflekslerde seriyeceğini yazırıq diye bu beni biraz şaşırdı. Demeli str refleks karşısına server name'imizi yazar. Bu seriyeceği deyirəm ki iki noktanı əvəz elə bununla yani bu dəyişən boşluqla ve gel SRC'den. Ve bunun da karşısına HTTP yazmam lazımdı da, düzdür mü? Çünkü bu HTTP'den gelir abi. Nokta. Nokta. Bunu biraz da home'una seçeyim. Bunu burada böyle yerleştireyim. HTTP iki nokta slash böyle bir şey olmalıdır da bu. Host ve lokal host slash line widget. Görə yələ. Aha. Bəli, lokal host. İndi görək bu ünvanı istifadə eləyərək biz şəkildə çata biləcəyikmi? Bu ünvanı istifadə eləyərək şəkildə çata bilsək, deməli problem yoxdur. View-nun içərisində, lokal host-un içərisində bizim bir də servislərimiz var axı, düzdür mü? Lokal host-un içərisində baxın, servisimiz var bizim. Yəni bizim bir servis adresimiz var. Onun için gəlin belə eləyək. Bunun ən yaxşısı birbaşa buradan çəkmək yerinə, birbaşa burada çəkmək yerinə. Burada indi mən bir dənə host name yaradacağım. Yuxarıda. Host name ilə onu birləşdirəcəm. Ctrl X elədim bunu. Yazıram bura dollar host. Host. İndi buradan hostu da yuxarıda bir ədəd host dəyişəni tanıdıram. Bərabərdir. Deməli, ünvanım hansıdır? Çünki bu get-gedə şey olacaq da, bu dəyişəcək. Çünki başqa servere qoyanda başqa cür adres gələ bilər. Ona görə nə edirəm? Gəlirəm. Oyunun bir dənə host name-i dəyişməklə işimi həll eləmiş olacağım. Oyunun içərisindəki servisin içərisində zaten view-da gəlir də, düzdür mü? Zaten view-da var orada. Baxın, budur mənim host name'im. Hal-hazırdakı host name'im budur. Aha, oyunun içərisindəki bu, okey, bu formada. Bu mənim host name'imdir. Və host name'imi artıq birləşdirdim. İndi gəlirəm bura post göndərirəm. Görək nə tapacaq mı? Hardadır burada? Problem hardadır? STR. Host. Tak. Neçənci sətirdədir? 40-cı sətirdə xəta var. Deməli host, host burada da, burada vəsnədə host. Host. Host orada təyin etmişəm, bəs buradan yerə. Host. Ha, normaldır. Çünki bunu çağıranda hostdan istifadə eləmədim. Hostu burada təyin eləyə. Okey. Hostu burada təyin eləyəcəm. Hardadır? Login üstündə. Burada. Və bura host göndərəcəm bir ədəd. Buna ikinci arqument göndərirəm. Host. Host gəlib bura yazılacaq. Bunu birləşdirmək üçün eləm də burada göndərirəm hostumu. İndi düzəlməlidir böyük ehtimal. Bəli, düzəldi. İndi bu yolu istifadə eləyərək görə şəkildə çata biləcəyi URL-də görüş xəta falan eləməmiş. Xeyr, eləməmiş. Bu da artıq mən şəklimin URL-ini almış oldum. Okey, bağlayıram. Buranı da refresh eləyirəm. Gəlirəm, nə edirəm? Artıq mən imecimin yolunu almış oldum. İmecin yolunu almışamsa, eyni şey mən burada bunun üçün də eləməliyəm. Eyni şeyi mən birincidə return qaydırıram. Bu imecin ünvanı qaydır. Okeydir, hər şey, heç nə problem yoxdur.
Bu image zaten ben oradan geldiğine göre ha, problem olmayacak. Şimdi geldim, imajımı aldım, imajı aldım. İmajı aldıktan sonra ne inemeliyim ben? Bu değişenlerden bunu ayırmalıyım da. İmajı aldıktan sonra keçip artık diğer ameliyatlarımı aparabilirim. Prosto bir tane göre bu taraf səliqəlidir, geldi yoksa yok. Bu taraf səliqəlidirsə ameliyatlarımızı devam ettirir. Deməli geldi, unikal yarattı. Okey. Delete. Gəlin delete elədi. Tamam. Bunu aktiv eləyək. Artıq bunları aktiv elədi. İmecimiz de var burada. İmeci buradan silirik. Yəni imecimizi artıq mən təyin eləmişəm. Burada imeci təyin elədi. Burada da gəldi yoxlamalarımızı apardıq. Dedik ki bu fərqlidirsə, employed-sa boşluq təyin olunubsa və boş deyilsə gəl bu əməliyyatları apar. Password-ı kodla. Password-ı kodladıqdan sonra bu əməliyyatı apar. Bu əməliyyatı apardıqdan sonra hətta bunu burada yerləşdirə bilərik. Baxın. Burada yerləşdirə bilərik. Məcbur deyilik biz onu oraya yerləşdirə. Bunu burada. Çünki password-ı burada kodlamışıqsa imeci də burada eləməliyik. İmeci də buradan çağırmalıyıq. Okey. Gəldik dedik ki, bu əməliyyatı apar, databaza yarat, databaza yaratdıqdan sonra logini bərabər login yaz. Yəni bu formada neynəmişik bu? V, bəli. V yanı verdik ki, login bərabərdir login. Və gəldik, select elədik. Select əgər R-dən gələn qiymət select-dən böyükdürsə, yəni varsa, R-dən gələn qiymət varsa, bu əməliyyatı apar. Login bərabərdir. Array yaratdı. Connection. Connection'a insert el. Aha. Deyirək ki, R-dən gələn qiymət yoxdursa bu əməliyyatı apar. Neyinə? Bir ədəd array yaratmışıq. Array-a bunu veririk və bura indi artıq üçüncü arqumentimizi yerləşdirməliyik. Üçüncü arqumentimiz nədir? Bu. Bazıya baxanda görəcəyik. Baxın, foto. Fotonu artıq imeci de aparıp yerleştireceği fotoya. Foto böyük hərflə idi yoxsa kiçik hərflə? Düzdür, PHP-də şeydi MySQL-də böyük hərf kiçik hərf söhbəti yoxdur amma necədirsə elə yazsaq daha yaxşı olar. Okey, bunu yaratdıq. Burada göndərir nəyi? İmeci. Görək elə işləyəcək kimi. Qeydiyyat uğurlu olarsa bu əməliyyatı həyata keçir. Artıq deyəsən biz o imecimizi düzəltmiş oluruq. Yəni imecimizi də yerləşdirmiş oluruq. Gələk buranı birinci refresh eləyək. Görək heç kimin imeci yoxdur ki hal-hazırda. Xeyr, yoxdur heç kimin imeci. Heç kimin imeci yoxdursa bura baxaq. Birinci yazaq salam. Yenə dolduram. Qeydiyyat. Okey. Görək elə bunun təzə gələn user-in imeci nədir? Təzə gələn user-in imeci budur. Bəli, image.src-dir. Okey. Bura qədər problem yoxdur. Hələ ki, bir də geriyə gedək. Geriyə getdikdə bunu yenə yazaq. Bura 2 yazaq artıq. Buradan gələk. Belə bir image. Okey. Qeydiyyat. Okey, yenə qeydiyyat oldu. Görək bu dəfə nədir? URL-i saxladısa heç bir problem yoxdur. Deməkdir. Okey, artıq bu ünvanı və bu ünvanı alırıq. Base64, loginimiz falan da buradadır. Deməli, biz qeydiyyatımızı artıq nədir? Tamamladıq. Qeydiyyat səhifəmizdən işimiz bitdi bizim. Əslində, tam olaraq bitmədi. İndi onu göstərəcək. İndi artıq qeydiyyat səhifəmizdən işimizi bitdi sayırıq biz. Qeydiyyat səhifəmizlə işimiz bitəndən sonra JavaScript tərəfinə keçib kiçik bir əməliyyat eləyəcək. Bir storage yaradacaq orada. Burada təkcə geriyə response olaraq bunu qaytarmırıq. Biz burada uğurlu responsumuzu qaytardıq. Bəs bir də bu bizi tanımalıdır da, düzdürmü? Tanıması üçün də bizim logini lokal storage-ə yazmağımız lazımdır. Zaten login unikaldır. Logini lokal storage-ə yazmağımız lazımdır. Bunu bağlayaq. Hələ ki buna ehtiyacımız yoxdur. Buranı da bağlayırıq. Ctrl-S. Hələ ki burayla da işimiz bitib. Burada home-a yönləndiriliyə dediyi success-dirsə. Görə burada konsola falan bir şey yazdırmamışam ki, yox.
Burada baxaq. Bunu bağlayaq. Ha, burada yazdırmışam bir dənə. Bunu bağlayıram. Bunu bağlayıram. Deyirəm buradaki lokal təzədən gələn useri tanımağım üçün mən OpenAI yönləndirməmişdən qabaq yazıram. Local storage set item nə login. Çünki mən indi ikinci səfər serverə daxil olanda bu logini yoxlayacağım. Əgər loginim varsa da bir də qeydiyyat olmadan, yəni daxil ol, parol falan istəmədən bunu buraxacağım içəriyə. Loginim nədir burada mənim? Burada yuxarıda təyin elədiyim login var. Yəni yuxarıda bu daha baxın. Login value. Bu da bu. Login nöqtə value. Haradadır bu? Local storage harada təyin elədi? Harada təyin elədi? Okey, bu da burada. Login nöqtə value. Tamam. Artıq mən indi local storage-imə bir də keçim baxım. Səhifəmi refresh edeyim. Qeydiyyata keçək. Və buradan local storage-lərimizi görək. Local storage-lərimizin içərisində görək nəyimiz var. Burada user xalı falan var. Bunları hələ ki silirəm. Okey. Çünki bu başqa proyektdən qalan loginləri idəsində mən də yazıram bura. Arif. 1, 2, 3, 4, 5. Aha, qeydiyyatdan keçmək üçün bir dənə şəkil yüklədim. Şəkilimi yüklədim. Daxil ol. Artıq loginim, userimin sıfır xalı var və Arif adında nəyim var mənim? Arif adında bir dənə şeyim var. Belə deyə, loginim var. İndi tamam. İndi mən ikinci səfər artıq qeydiyyat panelini yazdım, qutardım. Düzdür mü? Qeydiyyat panelinin işim bitdi mən. Bağlaya bilərəm qeydiyyat panelini. İndi keçib digər paneli yazacağım. Digər paneli yazmaq üçün də əməliyyatlarımı aparacağım. Bunun üçün ilk olaraq hələ ki imeci falan tak, kontroller qalsın. Login. İndi burada daxil ol bölməsi yaradacağım. Prosto bunu harda eləyirik. Bunu page-in içərisində burada eləməliyəm. Sign in. Okey. Bunun içərisində eləməliyəm. Bunun içərisində də nə edəcəm? Deməli dedim ki, aha, burada tak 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 budur. Görək ana. Daxil ol. Daha bu. Mənə bu lazımdır. Bura klik eləyəndə artıq, bura klik eləyəndə gəlməlidir. Mənim əgər yazdığım parol. Burada artıq şəkil zat seçmək olunur. Məsələn, Arif Agil. Parolum və loginim varsa burada, mənə gələcək verdiyim loginə uyğun istifadəçi məlumatlarını mənə geriyə qaytaracaq. Peki, bunu təmin etməliyəm. Bunu təmin etmək üçün də nəyə ehtiyacım var? İndi onu göstərim. Bunu təmin etmək üçün də ehtiyacım var. Deməli, bağlayaq. Keçək bura. Görün, bu nədir benim? Aha, daxil olma bölmə. Bunun CS-ini açıram. CS-ini açdıqdan sonra haradasa buradakılara bənzəyəcək, amma yeni bir fayl yaradım. Deməli, ph-pin. Zaten default dəyərləri yükləyəcəm, yuxarıdan yükləyəcəm. İndi görək burada logində ilk başlanğıc əməliyyatlar aparmışıq. Bizim hidrlara ehtiyacımız var, bəli var. Function ehtiyacımız olacaq, bəli olacaq. Modelə ehtiyacımız olacaq, bəli olacaq. Amma buna ehtiyacımın olacağı mən heç sənin etmirəm. Ona görə bunu götürmürəm. İlk olaraq bunları götürdüm. Ctrl-C gətirdim, yerləşdirdim bura. Include elədim və dedim ki, post varsa bu, post yoxdursa bu. Gəlin, belə eləyək. Bunu bütünlükdə kopyalayaq vaxt itirməmək üçün. Yerləşdirək bura, sonra lazım olanları silək. Deməli dedim, buna ehtiyacım yoxdur. Okey, silirəm. Post olubsa bu, password, image gəlməyəcək, image-ə ehtiyacım yoxdur, comment. Və burada artıq bu image-ə də yenə də ehtiyacım yoxdur. Okey, dedim, mənə post, password və login lazımdır çünki artıq. Deməli, buna da yenə də ehtiyacım yoxdur. Buradan image ilə bağlı olan hər şeyi çıxardacağım. Çox sadədir, əslində, indi edəcəyimiz əməliyyat çox sadədir. Password, image-imə ehtiyacım yoxdur. Databaz ilə connection qurduq. Okey, databaz ilə connection qurduq. Burayla, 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 burayla. Okey, bunu beləncilik eləyək. Belə bir istifadəçi mövcuddur.
Bunlara ehtiyacımız olmayacaq artıq. Deməli, qutuları boş saxlama olmaz. Bu birincinindir. Post yoxdur. 404-dən qayıdır. Deməli, bunu silirəm. Ehtiyacım yoxdur. Sonra bunu gəldim burada password'u yerləşdirdim. Yoxladım kodu. Yenə də password'umu kodlamışam. Kodlamalıyam. Çünki nəyə görə password'umu kodlayıram? Çünki gəlin belə eləyək. Buradan o tərəfin şey, məncə izah eləsəm daha yaxşı olar deyə düşünürəm. Haradadır buradan? Buradan bu tərəfin. Response uğurlu olanda response success verməliyəm. Ya da ki, başqa bir şey verəcəyim. Ona hələ ki, baxıram. Buradan o tərəfi məncə bir-bir yazmalıyıq, izah eləməliyik. Əslində, əməliyyatlar təkrarlanan olacaq, amma niyə elə eləyirik? Onu şey eləmək lazımdır. Yəni, izah eləmək lazımdır. Okey. 5 dəqiqə fasilə verək, gəlib dərsimizə davam eləyərik. Okey, davam eləyək. Deməli, nə eləyirik biz? Açırıq bir yan tərəfdə də bunu. Sign-in-in CS faylını və login-ə klik olanda baxın, işe düşen metod burada. İşimizi burada görəcəyik biz. İşimizi burada görmək üçün nə edirik? İlk olaraq gəlirik nə edirik? Deməli tak yerləşdirəcəyimiz əməliyyatlar burada bəndir. Okey, birinci buranı komment alıram. Çünki məni klik edən kimi yönləndirməsini istəmirəm. Və burada mən ötən dərsimizdə aldığım funksionallıqlar var idi. Aldığım şeylər dəyişənlər var idi. Hansı ki o dəyişənləri yenə kopyalayıb yerləşdirəcəm bura. Bu hansı dəyişənlərdir? Baxın, yuxarıda yazmışam. Bu daha bunlardır. Bu arada bunlara da ehtiyacım yoxdur daha. Artıq informasiya. Okey, bağladıq. Tamam, bunu bağladıq. Yerli gələk bura. Daxil olduqdan sonra belə. Daxil olduqdan sonra mən artıq login'in value'sunu və password'un value'sunu aldım. Login və password'un value'sunu aldıqdan sonra belə bir əməliyyat aparacağım. Deməli burada tollover case'i bilirsiniz de niye yazmıştık? Ötən dersimizde yəqin ki demişti. Bu loginlerin her birini kiçik hərflə yazmaq için bunu elədim. İndi mən klik eləyəndə görə mənə nə qaytarır onu görün bir. Console. Gəlin belə eləyə. Bir ədəd data düzəldək. Const. Data o birisində necə düzəltmişdi? Eyni obrisindəkinə bənzər bir data düzəldək ki, şablonumuz uyğun olsun. Daha bu formada. Deməli, neynədir? Burada. Okey, Ctrl-C. Bağlayaq. Datamız buna bənzər bir şey olacaq. Amma bunu indi etməmişdən qalaq. Birinci, gəlin belə bir şey eləyək. Yox, birinci yazı ekranı görək nədir? Console. Console.log deməli login value və password value. Okey, görək hələ bu nə edir, nə formadadır, nə qaytarır biz ümumiyyətlə. Tak yazdıq, daxil ol. Aha, okey, işləyir. İndi burada belə bir əməliyyat aparacağıq. Buna bir kriteriya qoyacağıq. Ötən dərsimizdəki kriteriyalarımız nə idi bizim? Loginimizin özündəki kriteriya nə idi? 3-dən böyük bərabər, 4-dən mi? Deməli, password 4-dən böyük bərabər olmalıdır. Digəri də 3-dən böyük bərabər olmalıdır. Düzdürmü? Onun üçün nə edirəm? Gəlirəm, yazıram. If. Elə yazmağa ehtiyac yoxdur. Kopyalayaq buradan. Deməli state bu nədir? State nə? Niyə bu state? Ha, okey. Ctrl-C. Okey. Bu. Aralardakıları bağlasaq görə bilərəm mən aslında.
Not. Çox dağınıq vəziyyətdədir. Bunu birini kopyalayayım, onda digərini məcbur əlinə yazacağım. Ctrl V. Dedim ki, login'im 3'dən böyük bərabər olarsa bu else halda sağa yerləşdirim bunu. Oradan kopyalayıb tez bazar yerləşdirək. Okay, bu mənim login'imdəkidir. Bu isə özüdür. Dedim ki, login'im 3'dən böyük olarsa bu else halda bu. Else halda bu. Login'i yerleştirdi. Login'i yerleştirdikten sonra password'a geçirik. Password hardadır? Budur. 4'ten böyük beraber. Hardadır bu? Buradan. Ve neynemeli? Password'ımın 4'ten böyük beraber olduğunu dedim. Ve password'ı bağladım. Else'ni de buradan götüreceğim. Bu else halı haradı bunun? Bura. Ben else bu. Desin ki password 4'ten nedir? Böyük olmalıdır. Görə işləyir mi? İşləsə keçək növbəti əməliyyatlara. Baxaq. Login minimum 3 simvol olmalıdır. 3 simvol yazdıq. Password minimum 4 simvol olmalıdır. 4 simvol yazdıq. Okey. 3, 4. Çıxartdı. Tamam. İndi keçək digər əməliyyatlarımızı yazmağa. Deməli, buranı keçdim. Buranı keçdim. Artıq əməliyyatlarımı buradan aparmağa başlayacağım. Bağlayaq. Yan tərəfi bağlayaq. Bir ədəd də bizim URL-imiz var idi. Səhv eləmirəmsə URL-i də gətirim. Götürüm və sonlandı. Səhv eləmirəmsə post göndərəndə bir URL-im var idi də mənim. Hardadır bu? Post. Post eləmişdim. Harada post eləmişdim? Aha, servis.login. Servis.login ve servis harda təyin eləmişəm. Məncə servisi konfigurasiyada təyin eləmişəm. Okey. Servisi konfigurasiyada təyin eləmişəm. Çox güman ki. Bağlandı bracket. Proyekti bəzən itirə bilirik yerini dəyişənləri harda təyin elədim. Çünki böyüdükcə stabil işləmir, daimi şəkildə işləmir deyə bəzən unuturuq. Yəni eyni anda bir neçə proyektin üstündə işləyəndə normaldır yerini itirməyimiz. Tamam, baxaq görək nə qaldı. Haradaydı? Bizim konfigurasiya fayllarımız var idi. JavaScript-in içərisində config fayllarımız var idi. Oradan gətirməliyik. Burada. Class conf. Yox, klas yox. App-in içərisində config. Baxaq. Aha, okey, buradadır. Config fayllarımın burada servis. Sign in. Okey. İndi gedəcəm. Bu hansı URL-ə gedəcəm? İndi o URL-i təyin edəcəm. URL burada məndə var əslində. Bu daha budur. Sign in.php. Deməli, yuxarıdakını kopyalasam əgər mən, bunlar nədir, bunlar nədir? PHP-nin konfigurasiya fayllarıdır, ona görə. Ctrl D, bir dənə dəyişəcəyim isə bura olacaq. Bura, bir də ki, ünvanın yeri bura. Okey. Bunu dəyişdi. Tamam. Yerləşdirdi. Artıq mənim sign-in adlı faylım hazırdır, servisim hazırdır. Bu CS-i də bağlayırıq, bunu da bağlayırıq buradan. Keçəcək indi faylı, artıq kodlamaq hissəsinə keçirik. Gəldim bura. Dedim ki, əgər 3-dən böyüdürsə yazılan əməliyyatlar, yəni verilən dəyişənimin uzunluğu, yəni loginimin uzunluğu 3-dən böyük bərabər, 4-dən böyük bərabərdirsə, gəl, neynə? Post göndər. Post göndər hara? Post göndər servis.sign-inə. Deməli, post yox, post göndərməmişdən qabaq data hazırlamalıdır. Datam hansı formadadır? Login'e baxaq. Login'de aslında var bu datamız. Datamız login'deki kimidir. Daha buradaki kimidir.
Data göndər. Data göndərdikdən sonra post göndərəcək. Buradakı kimi artıq dəyişənləri alıb üzərində işləyəcək. Hələ ki, qala bilər əslində o. Deməli, data göndər. Data göndərdiyimiz data da bu şəkildədir. Deməli, prost imagimiz yoxdur bizim burada. Bir dənə imej dəyişənimiz yoxdur. Okey. Dedim ki, datanı düzəlt və datanı düzəltdikdən sonra post elə geriyə. Geriyə post elə gələn dəyəri. Okey. Geriyə gələn dəyəri necə post eləyirik? Deməli, yazırıq. Birinci postu yazırıq. Post. Nöqtə post. Bu şeyində də jQuery-nində. Servis. Nöqtə. Sign in. Virgül. Data. Virgül. Function. Functionumun içərisində response qayıdır. Responsumun içərisində də indi dəyərlərimi yerləşdirəcəm. Artıq əməliyyatlarımı burada yazacağım. Deyirəm ki, if response varsa, yaz bu əməliyyatları yaz. Hansı əməliyyatları yaz? İndi burada əməliyyatlarımı təyin edəcəm. Prost əməliyyatlarımı təyin eləməmişdən qabaq. Burada mən bir dənə loginə baxım. Görürüm, əli responsun olmadı. Else hala nə yazmışıq? Mesajlar eyni olmasına fikir verməyimiz lazımdır əslində. Deməli, respons. Biz burada heç yoxlamamışıq respons varsa. Gələn responsu birbaşa pərs eləmişik. Səbəb nədir? Səbəb yəqin ki, buradakı kimidir. Burada çünki hər bir şey biz konvert edib, zaten hər bir şeyə bir respons qaytarırıq ona görə. Okey, biz də elə eləyək onda. Niyə? Deməli, gələk, onda birbaşa alan kimi parse eləyək, parse elədikdən sonra yoxlayaq ki, successdirsə, plan əməliyyatı apar. Bunu verən çiyinləyək, tamam. Deməli, onu da bunu götürürəm buradan. Yerləşdirdim bunu bu formada. Okey. Bağlayaq və deyirəm ki, gələn responsu pars eləməyək. Gələn responsu pars elədin, okey. Bunu buradan belə bir əməliyyat apar. Responsu mənə qaytar. Console.log response. Buradan respons gəlir. Gələn responsu da apar bura. Ver mənə bu formada qaytar. İndi bu responsdan qiymətlərinə görə gəlin servisi yazaq, sign-in-i yazaq. Sign-in-in qiymətlərinə görə bir respons qaytaraq. Görə elə burada bizə nəsə respons qaydırmı var bir şey. Daxil olduq. Yəqin ki, 3-dən icazə verməyəcək artıq olmağına. Bunu yazdıq, bunu yazdıq. Respons esasədir. Bu yuxarıdan qaydır. Buradakı console.log-i silməliyim. Yuxarıda bir yerlərdə console.log-i yazmışdım. Səhv eləmirəmsə bayaqları. Ctrl F. Biri buradadır, bəs biri haradadır? Biri də buradadır, bu de, buradan. Ctrl F-lə axtardıq, tapdıq ki, haradadır. Tamam, refresh eləyək. Və yazıq Ali. Buradan da yazıq 1, 2, 3, 4, 5. 133-cü sətirdə xəta var. 133-cü sətirdə nəyi unutmuşuq? 133-də vergül deyir ki, şey deyir, düzgün yazmamışsan. Desfört minimum 4 simbol olmalıdır. Postu göndərmişəm, amma postun mötərizələrini bağlamamışam, mən silmişəm bilmədən. Bayaqları burada nəyəsi siləndə silmişəm bilmədən. Okey, düzələcəyim. Ali, 3, 4, 5. Service is not defined. Service is not defined. Service deyir ki, 126-cıdakı deyir, service is not defined. Niyə is not defined? Niyə təyin olunmayıb servis? Application-ə baxaq, düz adını düz yazmamışam, yoxsa nədir? Yoxsa konfigura qoşmamışam. Okey.
Ali. Ya. Sign-in'e baxaq hala. Deyəsən config-ə qoşmamışam buramı. HTML-inə baxsaq biləcəyəsin. Config-ə qoşmamışam. Config-ə qoşaq. Logindəki config faylını necə qoşmuşdu? Onu da gətirib bura qoşaq. Deyib da indeksdən qabaq. jQuery-dən sonra. Bura baxın. Bura. jQuery-dən sonra indeksdən qabaq. Artıq indi tapacaq. Tapacaq və postu göndərəcək. Refresh. Ali. Yəni yazaq da özümüz. Bu dəfə də nədir? JSON input parse 130. Ha, heç nə gəlməyib deyə JSON import eləmək olmur. Bu normaldır. Çünki response-dan gələn dəyər yoxdur, axı boşdur. Boş olanda da bunu onda belə eləməliyik də. Deməli response ya responsa bərabərdir. Ha, heç nə verməmiş deyə deyə. İndi düzələcəyim. Boş qayıda bilməz heç vaxt. Çünki o tərəfdə biz qaytarmadıq. O şeyi qaytarmamışıq ondan da. Servisdən heç nə qaytarmamışıq ondan da. Bunu gələ bura sign in. Daha burada indi bir dənə response control C. Bura bir dənə response məsəlçün hi yazsaq. Gəlin response log yazaq. Log response belə bir şey eləyə bilərəm əslində. Response-un içərisinə belə bir şey göndərirəm. Yazıram log deməli bu log massiv halında qaytarıram da və log pass bu pass görək elə indi nə qaytaracaq. Bir də şeylədi. Artıq bura baxın. Password ilə login-i qaytardı. Əli 1 2 3 4 5 TGT şəklində qaytardı. Prosto bizim təzə password-ümüzü aha base64-dən keçirtməyimiz lazımdır. Bizə lazımdır. Təzə password-ü base64-dən keçirdik. Artıq burayla əlaqə işimiz yoxdur. Cancel. Dəqiq. Mən niyə yaddaşa verməli? Bağlayaq. Ali 1, 2, 3, 4, 5. Aha, okey, işləyir. İndi nə edirik? Təzə password-umuzu yenə burada nə edəcəyik? Function içərisindəki base64 var. Kod. Baxın, kodun içərisindən keçirtməliyik. Harada? Burada. Burada gəlirəm. Gəlirəm. Yazıram ki, pass bərabərdir. Kod içərisində nə gedir? Pass gedir. Password-un içərisində kodu keçirtdim password-dən. Yəni artıq base64 dəyərini aldım. Bir dəfə response göndərəndə bu dəfə artıq informasiya base64 formu. Base64 deyil əslində bu. Bu MD5 falan filan yəni şəklindədir də belə deyək de, kodlanmış şəkildədir. Yəni MD5 eləyirik, biz SH eləyirik, sonuna belə bir sonluq qoyuruq. Okay. Yerləşdirdik bunu. Password-ümüzü aldıq. İndi nə etməyimiz lazımdır? Sorğu göndərməyimiz lazımdır databaziya. Databaziya bir sorğu göndərəcək və deyəcək ki, oradan gələn dəyər, logini və password-ü buna bərabər olan neçə dənə element var? Content-i. Content-ini tapdıqdan sonra artıq nə edəcək? Gətirib elementlərimizi yazacaq. Prosedur, mən bir dənə databaza klasımızı bir dənə nəzarətdən keçirdim. Görüm hələ burada databaza klasımızı elə bir modelimizin içində databazanın içərisində elə bir element varmı ki elə bir funksiya yazmışıq ki hansı ki o funksiya vasitəsilə mən birbaşa PHP-yə sorğu verə bilim. Content-i istəyə bilim ki yəni filan şeydən nə qədər var onu gətir. Görüm hələ. Deməli belə. Select var. Select all var. Select all əslində mənə bütün elementləri qaytarır deyə mən belə bir şey eləyə bilərəm. Select-in içərisindən görək nə qaytarır? Select-in içərisindən 2 dənə dəyər qaydır. Deməli sub-s-dir. Deməli 2 dənə dəyər qaydır. Bunlardan biri datadır. Biri digərdir. Onda bir dənə content verək bura. Content verək.
Ve content klası yaradaq bir dana burada. Count klası. Ve commit. Bu commit şey yaratmalı için. Update, select, insert. Okey. Count klası yaratmalıyım indi burada mən. Count klasını yaratdıqdan sonra public function count. Count. Count ne işe yarayır? Mən bu sorğunu verəcəm əslində. Loginimiz və passwordumuz burada var da. Düzdür mü? Ana. Login password. Mənə bu sorğu lazımdır. Deməli biz belə bir sorğu yazmışdıq səhv eləmirəmsə. Select ulduz from user veya user burada ki belə bir şey eləyəcək. Deyəcəm ki count. Baxın birinci belə eləyə. Veya login bərabərdir. Login bərabərdir Ali. Ali. Okey. Görün bu sorğuya nəsə cavab qayıdacaq mı? Login bərabərdir Ali. Görək neçə dənə var. Okey. Görürsüz bir dənə Ali var. İndi mənə lazımdır ki login Ali və passwordu, yəni passwordu bu olan bunu bir dənə edit eləyək düzənlə. Login Ali and password'u, yani password beraberdir bu olan. Password'u bu olan neçə dənə element var? Baxa, neçə dənə element var? Mənə bu sorğun cavabı lazımdır. Prost bu sorğun cavabı niyə qayıtmadı? Password'u, pass deyilən bir state'imiz yoxdur bizim. Veya login Ali və pass deyil bunun adı. Kopyalayayım. İndi geriyə. Login Ali və password-u bu olan. Bu SQL-dən qayıtmalıdır yoxsa sorğu. Gəlin belə eləyə elə SQL-lə yazacağam. Select ulduz from user table'ında bunu da silməməkdir. User table'ında deməli login bərabərdir Ali and pass bərabərdir bu. Olan neçə element var? Dırnağa getməliydi onların bəzilərini. Bildim, dırnağa getməliydi onların bəziləri. Bəzilər deyəndə bu dırnağa getməliydi, bu dırnağa getməliydi. Bu dırnağa getməliydi, bu dırnağa getməliydi. Ali artıq belə. Heç nə qaytarmır. Maraqlısı budur ki. Heç nə qayıtmır, niyə qayıtmır, onu tapa bilmədim. Bir dəqiqə. Peki, password dəyərini yanlış verirəm. Login Ali. Bundan bir dənə də açmalıyam. Səbəb userimi görmək üçün aslında. Aslında table'ımı sütunlarını unuduram, geri qaydıram, dəyişənim itir. Okey. Login. Login Ali olan. Burada böyle bir şey ile. Dedim login Ali. Ali. Görün neçə dənə var. Login Ali olan. Bir dənə var. Okey. Edit. Login Ali. And. Password da necə yazılır? Pass yazılmır. Pass. Ben. Pass. Bərabərdir. Yenə bu da dırnaqda. Password'un qiymətinə baxma.
Aha. Password'ü bu olan niye bu mənə silib qayıtdı? Ah, faiz efə görə de məncə. Çox güman ki ona görədir. Kaçış obyekti olduğunu. Həm login olmalıdır, həm də ki maraqlıdır. Login'i ve password'ü. Bu buradan faiz göt bunu götürüm hemen. Buradan da bunu buradan. Slash F'e göre olabilir aslında. Aslında buna göre de. Bakın. Slash'lara göre de. O slash'lara bir tane düzeliş eliye. Haradaydı? Kodlama metodumuz var idi bizim. Burada iki slash atmış. O aparıp bazıya bir slash atıp. Bunu canım belli eliye. Faiz eliye. Slash yerine faiz koyar. Slash F biz bilirik de kaçış operatorlar var. Slash N növbəti sətir deməkdir. Slash T bir tab deməkdir. Bu kaçış operatorları adlanır. Ona göre slash F'de xüsusi funksiya olduğu, xüsusi argument olduğuna göre, daha doğrusu qiymət olduğuna göre bu bize belə bir xəta verməsi normaldır. Onun için biz bunu qayıt düzeltdik. Deməli, onda təzədən qeydiyyatdan keçməli olacaq. Yenə sonra növbət əməliyyata baxarıq. Okey, bunu yerleştirdi, bunu yerleştirdi. Canlını da belə eləyək. Qeydiyyatdan keçə vuraq. Qeydiyyatdan keçə vurmamışdan qalaq. Bunları silək hər birini. Triggerlərimiz var deyə məncə bu bizim skorlarımızı da siləcək avtomatik. Baxaq. Skorlarımız da silinməli normal. Ben. Okey, indi onda bir dənə qeydiyyatdan keçək. Həm də ki, bir normal bir qeydiyyatı tamamlanmış olarıq. Deməli, login. Əli. Parol. 1, 2, 3, 4, 5. Və gəlin buna bir dənə şey qoyaq. Şəkil qoyaq. Okey. Bu qeydiyyatdan keçdi. İndi bir dənə də qayıdaq geriyə. Bu da olsun Agil. İki dənə üzerimiz olsun. Agil. Bu da olsun 1, 2, 3, 4, 5. Bu da da default şəkil olsun. İki dənə şəkilimiz olsun. Da. Bir dənə mən dəyərlərə baxım sonra. Böyle geldi. Skorumuza baxım mənə. Açılsın skorumuza baxım. Hər bir üzerimizin de iki dənə skoru olmalıydı. Ama deyəsən silmək üçün qoymuşuq, insert üçün qoymuşuq. Tamam, iyi bir yoxdur. Zaten yerləşdirər indi birazdan. Deməli, neynədir? Gəldi, əməliyyatlarımızı apardı. Tak, tak. Haradadır bu? Ben. Deməli, Əli. Bir də ki, kodumuz da budur da. Artıq məncə problem çözülmüş olacaq. Password'ımız da bu olan. Deyirik ki, password'ımız da bu olanı gətir. Görək hələ Əli və password'ı bu olanlar görə gətirək. Okey, bir dənə istifadəçi adı gəlib görürsünüz. Deməli, bizim sorğumuz budur.
Fantastik. Galeri. Aa, bu değil. Bu değil. Bunu özür istiyorum. Bize say lazımdı. Count. Deməli, count, count, sayı ve as say. Bu mən istəyirəm bu formada qayıtsın mənə. Say falan şey. Say bir. Bir dənə say var. Düzdürmü? Okey. Ctrl C. Deməli, gəlirəm bura. Hardaydı? Databazanın içərisində. Databazanın içərisində belə bir əməliyyat aparıram. Bu databaza məndə bir ədəd element qəbul edir. Hələ ki bu qalsın burada, indi bunun üzərində dəyişiklik edib birazdan yerləşdirəcəm bura. Update tag kimi, select tag kimi, insert tag kimi əməliyyatlarımı. Yəni baxın buradakı kimi query-lər falan yerləşdirəcəm. İndi query-lərdən qabaq bir dənə element verəcəm. Deməli, deyirəm bu şərti ödəyən. Düzdürmü? Birinci table adı olacaq. Table. Vergül. Table'dan sonra olacaq argumentlər. Bu argumentlər hansıdır? Deməli, user table'ında argumentlər üyəsində login bərabərdir bu and login password bərabərdir bu. Onda deməli, birinci olsun argumentlər. Argumentləri yerləşdirək. Select eləyəcək deyə. Bizim select-ə ehtiyacımız var. Select üçün də biz nəyi istifadə edirdik? Bu da buradakı sorğunu. İndi bu sorğunu çəkib yerləşdirəcək. Deməli, buradakı sorğunu çəkib yerləşdirəcək bunu. Əslində. Ah, bunun içərisinə elə ötürsə işlədə bilər ya əslində. Baxın mənə. Bu select-lə işləyə bilərik də count-u nə edirəm ki? Bir dəqiqə gəlin elə tipik select-lə yoxlayaq. Çox güman ki bu select-lə işləyə biləcəyik biz. Buradakı select-lə çox güman ki işləyə biləcəyik. Gəlin belə bir şey eləyək. Deməli dedim ki bunu bağlayaq hələ ki. Databaza yaratmamışam ki. Databaza yaradaq buradakı kimi. Login-də kimi bir ədəd databaza yaradıram. Connection. Bəli, burada connection yaradıram. İhtiyacım yoxdur buna. Connection. Bu nədir? Bu funksiyadır. Buna da ihtiyacım yoxdur. Burada mənə lazımdır sign. Okay. Bu nədir? Bu da login-dir. Okay. Bunu bağlayayım. Bunu da bağlayayım. Bir tərəfdə sign in açım, bir tərəfdə login açım. Login-də hazır metodlarımız var, onu istifadə edəcəm elə. Databazamı yaradıram. Okey, databazamı yaradım. Ctrl C. Harda password-dan sonra, düzdürmü? Password-ı kodladıqdan sonra databazamızı yaratdıq. Databazamızı yaratdıqdan sonra indi elementlərimi bir-bir gətirib bura yerləşdirəcəm. Deməli, deyirəm. Birinci veyamızı düzəldirəm. Veyam budur. Login bərabərdir login. Okey mi? Okey. Login bərabərdir login. Deməli, veya login bərabərdir login və burada indi and verəcəm. And and password deməli pass bərabərdir dırnaqda pass login bərabərdir login and password bərabərdir pass bu şərti verdi. İndi select-in içərisinə belə bir əməliyyat yazıram. İndi içərisini düzəldəcəm zaten. Tamam. Okey. Yenə. Bir dənə databazaya bir də nəzarət edeyim. Görüm hələ nədir bu databaza hansı obyektləri qəbul edir və bir şey. Databaza klasım budur da, düzdürmü? Databaza klasımız select var, table var, row var, veyas var, query-si var. Query nədir? Bir də response-un hansı formada olması var. Ha, query-im zaten boşdur. Yəni limit falan verməyə ehtiyacı yoxdur. Okey, bunu. Tamam. Deməli dedim ki, logini bu, password-ı bu olanları gətir neynə, select elə mənə qaytar. Bir dənə buradan response
Bu select'in içerisinde artık şey, hala ki bir dakika, response yukarıda vardı zaten. Onu qaytarım. Yukarıda olanı qaytarım. Eri verim response'a. Response'a eri göndereyim. Lazım olarsa diğer əməliyyatlarımı da seyleyelim. Response'a DS eri gönderdim. Okey, dedim ki bu şərtə uyğun olan elementlər, yəni password-u password bərabər olan və login-i login-ə bərabər olanları select elə gətir mənə. Görə elə işləyirmi? Gəldim, geriyə gəldim. Nə idi parolumuz? 1 2 3 4 5 idi də səhv eləmirəmsə, düzdürmü? Unutmadım, elədi. Əli 1 2 3 4 5 daxil ol. Nə deyir? Deyir ki, bunu parse eləmək olmaz. Tamam, keçək orada parse eləməyəcəyik zaten. Nə gəlibsə direkt yazar ekranı. Hələ ki görməyə ehtiyacımız var da. Ki, nə gəlibsə direkt elə yazıram ekranı. Parse eləmirəm hələ ki. Çünki informasiyanı işləməmişəm. Refresh. Ali. 1, 2, 3, 4, 5. Aha, deyir ki, line 149 hansındadır? Databazada deyir. Databazanın içərisində bayaqları nəsə əlavə elədim, amma onu mən silmədim. Düz nəyə? Təzə bir metod, count yaratmağa çalışdım. İhtiyac da qalmadı buna. Zaten biz klasımızı elə qurmuşuq ki, hər cür sorğuya, hər cür şablona uyğun gəlir. Bu, əslində klası yaxşı qurmuşuq, çox yaxşı qurmuşuq ki, da əlavə metodlar yazmağa ehtiyac qalmır. Peki, geriyə dəyər döndü bu daha. Baxın, geriyə dəyər dönüb ID-si 9, full name, ADS falan filan. Bunlar geri dönüb hər bir dəyər. Full name-i dönüb geriyə ad tapılmadı şəklində. İndi burada ad-ın bu formada dönüb. Baxaq görə. Hə, adsız yüzlər. Hə, adsız yüzlər. Adsız. Hə, bazaya yazılmada da o problem. İndi onu da aradan qaldıracaq. Ora adsız. Bəs burada adsız istifadəçi yazılıb. Hə, geri çəkəndə problem olub. İndi onu qaytarar. Problem deyil, onu düzəldər. UTF-8-də zaten o kimi problemlər çözüləcək. Document.write ilə ekranı yazsaq, hətta görə bilərik onu. Görə hiç çözülür mü? Yoxsa zaten birazdan indi o çözəcək onu. Document. Document.write. Aha, refresh, Ali, 1, 2, 3, 4, 5, daxil ol, document nokta var, bu daha, buradadır. Bunları indi qayta düzəldər, UTF-8 ilə problem yaşanır, onları düzəldər, boş şeydir. Tamam, tamamilə qaytarır, indi bizim prosedur kontrol şifti. Bizim ehtiyacımız olan bu deyil, bizim ehtiyacımız olan tam başqa şeydir. Biz deyirik ki, burada artıq response'un içərisindəki sorğumuz var. Bunu konsola yazdıracağım yenə də. Konsola yazdıracağım. Və artıq mənim ehtiyacım olan o deyil. Mənim ehtiyacım olan budur. Response'dan gələn data. Bura göndərmişəm. Bura yazıram. Count, count. SQL göndərirəm də artıq bura. As, say. Bura count as say göndərsəm, aparıb yerləşdirəcək orə və artıq əli mənə geriyə qaydan dəyər say bərabərdir 1, 2, 3, 4 şəkildə olacaq. Baxın, say 0. Çünki əli adında və 1, 2, 3, 4 yoxdur. 4 dəsində. 5-i yazan kimi bura sayı artıq 1 qaytaracaq. Yəni, bu nə deməkdir? İndi mən belə bir əməliyyat aparacam. Deyəcəm ki, mənə qayıdan dəyərlərin sayı, yəni countdan mənə qayıdan dəyərlərin sayı birdən böyükdürsə, countdan mənə də qayıdan dəyərlərin sayı birdən böyükdürsə, neynə? Artıq deməli belə bir userimiz mövcuddur. Yəni passwordu təsəvvür edin, belə bir şey edirəm. Deyirəm, adı Əli və passwordu 1, 2, 3, 4, 5 olan neçədən istifadəçi var?
Bu da deyir ki, bir dənə istifadəçi var. Bu demək ki, mən password və adı tutdurmuşam deməkdir. Də düzdür mü? Artıq mən nə etməliyəm? Sistemə buraxmalıdır. Çox sadədir əslində. Responsu geriyə qaytardım. Ctrl-Shift-L. Burayla işim bitdi əslində. Ctrl-Shift-L. Bunu belə eləyə, gətirə bitab qabağa. Artıq deməli, mənim işim burada bitdi. Qeydiyyatdakı işim bitdi. Keçək indi bu tərəfdəki işimizə. Bu tərəfdəki işim nədir? Deyirəm ki, gələn datanı parseylə JSON-a. Görək elə gələn datanı JSON-a parseyləyəndə nə olur? Əli, burada da ağzıma gələn yazıram. Data, görək data nə gəldi? Sıfır. Yəni, belə bir element yoxdur deməkdir də. Düzdür mü? Bu, o demək ki, düzgün yazmamışam parolu. İndi burada yazıram Əli. Üzr istəyirəm. 1, 2, 3, 4, 5, 5 yazıram. Artıq nə deyir? Gələn dəyərlərin sayı 1. Peki. JSON-ımı almışam. Düzdür mü? İndi əməliyyat aparıb yoxlayacağım ki, if response'dan gələn data, if response'dan gələn datanın, baxın, response'dan gələn data var. Response budur. Response'dan data gəldi ve datanın sayı. Yəni, response'dan gələn datanın sayı böyükdür, bərabərdirsə 1 və yaxud da böyükdürsə 0-dan. Buraya yazaq ki, user var. Console.log user var. User var. Olma. User var. Bunu bir de kopyalayıram. Else hala yazacağım indi. Else user yoxdur. Düzdür mü? Else user yoxdur. Okey. Sonra open'i getireceğim. Bu user varın altında. Bu open buradan gelecek. Yukarıya kalkacak. Refresh edeyim. Ağzıma yanan yazdım. Password 4 simvoldan çok olmalıdır. Düz deyir. User var. Aa, belə userimiz bizim var mı? Ha, niye bu belə elədi? İndi səbəbini deyək. Response.data.say-a baxım mən. Vergül. Görək vabşi bu bizə nə qaytardı? Ya refresh edəməm ki. Çünki boş qayıdıb. Response'dan data qayıdıb. Data görə nədir bu? Vabşi data nə qayıdıb bizə? Yoxsa hər ikisində user var. Ha, hər ikisində user var yazmış. Ona görə. User yoxdur. Elə bilim. Property'sin adını səhv yazmışam. Yox, property'nin adı düzdür. User var. Düz qaytarır. İndi qaytarmam. İkisər ikisində var yazmışam deyə. Else halda da, digər halda da işləyir. Ağzıma yalan yazıram. Daxil ol. User yoxdur. Həqiqətən belə bir userimiz yoxdur. Yazıram. Əli. Burada yazıram. 1, 2, 3, 4, 5. User var. Okay. User varı aldığım halda indi bura belə bir şey yazacağım ki belə bir istifadəçi mövcud deyil. Alert. Belə bu. Belə bir istifadəçi mövcud değil. Belə bir istifadəçi mövcud değil. Okey. Belə bir istifadəçi mövcud değil. Digər əməliyyatlarımızı da burada yazacağız. İndi görək belə bir istifadəçi mövcud değil. İşləyir mi? İşləsə ağzımıza gələn tak belə bir istifadəçi mövcud deyil. Cavabını aldı. İndi bizim nəyə ehtiyacımız var? Bizim ehtiyacımız var yazacağımız dəyərin ikinci dəyərin xüsusiyyətlərini təyin etmək. Əgər userimiz mövcuddursa İndi burada belə bir şey eləyəcəyik artıq. Deməli, login value-nu
Ctrl C. Login value'nu yazacaq local storage login'ə. Prosto indi o login adını mən düzgün yazmalıyam. Hardadır o? Login'də mən bayaqları eyni adlı seriyadan istifadə eləməliyəm. Burada istifadə elədim sign-in'də. Local storage yazdım dəyəri. Local storage D burada. Ctrl C. Mən bağladıq. Bunu da bağlayalım. Bu hansı? Bunu da bağlayalım. İhtiyacım yoxdur. Yani. Dedim ki. Nəttə mən niyə 2 dənə də işləyirəm? Onu hələ başa düşmüş deyirəm. Onu 1 dənə də işləsəm daha rahat olar. Dedim ki, əgər istifadəçi mövcuddursa set item login. Login içərisində nəyi mənimsət? Bunu mənimsət. Yəni, daxil olduğum logini mənimsət bura. Okey. Artıq mən loginimi mənimsətdikdən sonra nə edəcək? Yönləndirəcək hara? Yuxarıya, ora, içəriyə. Yönləndirəcək içəriyə. Qeydiyyat panelinə. İndi bir kiçik əməliyyat da aparacaq. İndi onu deyəcəm necə aparacaq. Deməli, gəldim. Əli 1, 2, 3, 4, 5, 6 yazdım bu dəfə. Baxın. Daxil ol. Belə bir istifadəçi mövcud deyil. Parolu indi qaytardım. 5. Daxil ol. Artıq daxil oldum. İndi geriyə vururam. Baxın. Geriyə vururam. Bu normalda mənim buradakı bir dəfə daxil olmuşam və loginim burada var da, düzdür mü? İndi mənə lazımdır ki, bir dəfə daxil olmuşam axı, bu məni tanısın. Sistemin məni tanıması üçün bir əməliyyat aparıram. Əməliyyatım hansıdır? Bunu kopyalayıram hələ ki. Local storage logindir də, düzdür mü? Bu login nə vaxt yaranır? Ya mən daxil olanda, ya da qeydiyyat olanda. Yəni, hər iki variantda sistemə daxil olduğum halda bu login yaranır. Düzdür mü? Local storage-dəki login. Onun üçün mən gəlirəm yuxarıya. Baxın. Document.read. Haradadır? Document.read. Bura. Bəli. Document.read-ə gəlirəm. Document.read-in içərisinə yazıram. If local storage.login varsa bu əməliyyatı icra elə. Bu nə edəcək? Gələcək. Local storage.login varsa məni yönləndirəcək hara? İçəriyə. Görək hələ həqiqətən işləyirmi? Bunu buradan belə eləyək. Ayıraqda bunu ayırmaq üçün elədim. Sadəcə ayırmaq üçün. Başqa heç bir məqsədi yoxdur. Görək hələ işləyəcəkmi? Birinci propertiləri sıfırlayıram. Gəlirəm geriyə. Haradadır? Burada. Bəli. Login.html-də. Daxil oldum bura. Əli. 1, 2, 3, 4, 5, 6. Vurdum. Yoxdur. Bəli. Belə bir istifadəçi mövcud deyil. Bunu buradan sildim. 5, 5 saxladım artıq. Daxil oldum. Niyə? Qeydiyyat olmuşam. Bu da deyir ki, belə bir istifadəçi mövcuddur. Hə, aydındır. Əli 1, 2, 3, 4, 5 yazdım. Daxil ola, klik elədiyim anda artıq login yarandı, düzdür mü? Mən də sistemə giriş eləyən kimi mən avtomatik atır geriyə. Görürsünüz? Bu haradır login. Səhvən refresh edeyim. Loginim mövcuddur. Bəs niyə eləmədi? Bir dəqiqə, mən gəlin sistemi təzdən açım. Bunu burada yaza bilərəm əslində. Document.read-in yerinə yox. Çıxartsam bura daha yaxşı olar. Çölə çıxartmağım daha məsləhətli olar. İndi bir dənə refresh edeyim səhifəni. Deyir ki, bu qeydiyyatdır. Daxil ola girəm. Daxil ola girən kimi o qeydiyyatdır. Düzdür. İndi eyni şeyi aparıb zaten qeydiyyata da qoyacaq. Daxil ola girəm. İndi eyni funksiyanı aparıb qeydiyyatın içərisində də qoyacam. Ki, login içərisində də qoyuram. Login haradadır? Login bu da buradadır. Gəlirəm bunun da ən başına. Document.read-dən qabaq. Local səhifə açılmamışdan qabaq. Local storage yoxlayıram. Əgər local storage-im varsa, mən nəyini edirəm ki, səhifənin açılmağını gözləyim, düzdür mü? Artıq mən bir dəfə sistemə daxil olduğum halda sistemi yerə yeniləyib
Hardan daxil oluramsa olum. Baxın, indi bağlayıram bunu. Sistemə təzədən gəlirəm. Bağlayım. Bağlayım. Açdım. Budur, düzdür mü? İndi sistemə təzədən gələcəm. Görək elə. Baxın, sistemə təzədən gəldiyim anda məni tanıyacaq, yönləndirəcək hara. Bu yönləndirdi indeksdən qarşıladı. Yönləndirəcək sayınə. Sayın da məni yönləndirəcəkdi bir dəqiqə. Bəlkə də şey yaranmıyor. Application. Bir dəqiqə bura keçək. Görə storage-lərimiz varmı? Storage-lərimiz yox da, ondan da. Düzdür. Başqa portdan açdı deyədir. Baxın, başqa portdan açıb onun üçün. Portda çünki qalır. 50 1, 2, 3, 4, 5 Daxil ol. Daxil oldum mən artıq sistemə. Save elədi zaten. Buna ehtiyac yoxdur. Artıq mən geriyə vursam belə, məni bu sistemdən yenidən içəriyə yerləşdirəcək. İndi gələk bura, baxın. WW-nin içərisinə sistemə təzədən daxil olam. Sistemə təzədən daxil olan kimi avtomatik bu nə edəcək? Məni yenidən yönləndirəcək içəriyə. Baxın. Home-un içərisinə yönləndirdi. Görürsünüz? Da bir də login-ə düşmədi. İndi burada bir çıxış düyməsi qoymalıyıq. Biz ona vuranda bu local storage-i silməli. Ya da belə eləyə bilərik. Hardadır? Burada deyil. Buradadır da oyun WW-nin içərisində. Gəlin bunu bir dəfə buradan açaq. Görək el açanda heç bir xəta yaşamırıq. Okey, buradadır. Baxaq. Inspect eləyək. Konsoluna baxaq. Yazıram. Əli 1, 2, 3, 4, 5 Daxil o. Daxil oldu, düz deyil mi? İndi təzədən açıram bir də. Daxil olavran kimi avtomatik nə edəcək? Özü məni yönləndirəcək içəriyə. Baxın, özü avtomatik məni servisə yönləndirdi, sistemə yönləndirdi. Görürsünüz? Yəni, mən nə qədər daxil ola vurursam, vururamsa vururum. Bu servis məni özü avtomatik yönləndirəcək hara? Home-un içərisinə. Çünki mən artıq bir dəfə daxil olmuşam axı. Ona görə home-un içərisində nə elədiyi yönləndirdi. İndi burada bir düymə var, qoya bilərik. Hələ ki, ora keçmirəm. Deməli, biz sistemə daxil olduq. Sistemə daxil olmanı öyrəndik. Deməli, biz əsas nəyi öyrəndik burada? İki əməliyyatı öyrəndik də. Bunlardan biri mənim sistemə necə daxil ol... Daha doğrusu, sistemi necə, şəkillərimi necə yaratmağımdır. Şəkillərim də buradadır. Burada. Bunu bağlayayım. Şəkillərimi necə görməyimdir? Yəni, mən birinci gəldim bura, şəkillərimi gördüm. İkinci də ki, mənim... üzr istəyirəm, şəkilləri necə save eləyə bilərəm? Hara save elə deyən? View-nun içərisində, servisdə view-nun içərisində. Şəkilləri save eləməyi öyrəndi. Və üçüncü də ki, nədir? Bu video deyil bu arada, bu şəkildir. İkinci bu arada şəkildir. Aha, bu mən deməli, bunu öyrəndikdən sonra gəldim... qeydiyyatdan keçməyi öyrəndim. Bu canımın kommentin yazıq əvvəlinə rəsimlər. Bu arada bu sonda deyəcəm bunu. Bu nədir? Bu açıqlamalar yazmaq üçün. PHP-yə açıqlamalar yazmaq üçün. Amma hal-hazırda bunu belə eləyirəm. Yazmıram. Yazıram ki imej yaratmaq üçün olan rəsim funksiya. Burada təkcə imej yox, burada şəkil, PNG, text falan da yarada bilərik. Yəni o bizə problem deyil. Respons göndərmək üçün olanı da biraz yaxınlaşdıraq. Nə nə indi bilinsin. Bu bunundur. Hətta bunun içərisində keçirsək daha yaxşı olar. Yox, içərisində çox şey görsənir, pis görsənir. Bunu niyə bəs belə elədik? Bunu da yatırıb bura qoya bilərik də. Yəni, yanbayan qoya bilərik. Bəli, budur. Deməli, biz nə edirik? Şəkilimizi göstərdik, şəkilimizi necə save eləyə bilərik və qeydiyyatımızı tamamladıq. Sistemin bizi necə, sistemə necə daxil olacağımızı öyrəndik. Deməli, biz login və parolumuzu yoxladıq ki, əgər sistemdə bu varsa bunu gör, bu varsa bunu gör. Amma
İndi bizim loginimiz hələ daxil olma bölməmiz hələ tam deyil. Daha doğrusu sign in bölməmiz hələ tam deyil. Orada çatışmazlıqlar var. İndi onları düzəldəcəyik. Bəs biz dedik axı, hardadır? PHP MyAdmin. Okey, PHP MyAdmin'e bakaq. PHP MyAdmin'de belə bir şey yaratmışam. ID'si 9 olanı mən okey yaratmışam. Problem deyil. ID'si 9 olanı yaratmışam. Bəs mən skor yaratmamışam axı. Biz de deyirik ki, hər bir ID'den skor yaradılır. Skor da nədir? 0, 0, düzdür mü? Ürəyi, deməli biz user ID'ni yaratmalıyıq bir dənə. Skora bir de user ID'miz var ya, bizim oradan gələn user ID qayıdıraq geriyə. Bizim orada skordan geriyə qayıdan user ID'mizi bəs tanıtmalıyıq. Niyə tanıtmamışıq onu? Unutmuşum. İndi onu eləyək. Sign-in'a girirəm. Sign-in'a girməmişdən qabaq. Buraya daxil oluram. Abi, hər bir user'imizin skoru var. Biz onu yaratmağı unutmuşuq. Deməli belə. Page. Haradadır bu? Bunu bir dənə işə salın. Başlayaq davam eləməyə. Sistem məni yenə tanıyacağı üçün ola bilsin açsın içəriyə. Görək. Ah, tanıyır deyə atdı məni içəriyə. Tamam, tak tak. Aa, bu arada indi bunun içərisinə də home'un içərisinə də sistemin məni tanıyır. Bəs mən indi sildim görürsüz. Artıq mənim loginim yoxdur. Mən nə etməliyəm? Sistem artıq məni home'dan da kənara atmalıdır. İndi onu da home'un içərisində düzəldəcək. Home'dan da məni sistem kənara atmalıdır. Bu da əslində çox sadədir. Elə yazdığımız əməliyyat var. Hani sign-in içərisində əməliyyat yazdı. Login. JS. Onu eyni şeyin aparıb home'un içərisində qoyacaq. Düzələcək. Şey. Bağladıq. Home'anı. Təkcə home'un yox. Bütün səhifələr əslində qoymalıyıq onu. Prosto indi hələlik home'un içərisində. Home.js var burada. Home.js app'in içərisində home.js bu da. Ən başa bunu qoyacaq. Xal. Xalı zaten orada yaratmışıq. Bir de prosto bu lazım. Shift'e. Deyirəm ki, eğer mənim local storage'im yoxdursa local storage'im yoxdursa bunu elə. Neynə məni? Hara geriyə get. Geridən sonra hara gəl? Home'da. Home'dan şey geri deməli buradan çıxmalıyam. Page'den çıxmalıyam. Daxil olmalıyam. Login. Anladım. Login səhifəsini atmalıdır da bu mənim. Deməli, okay. Çıxmağa ehtiyac yoxdur elə. Məncə çıxmağa ehtiyac yoxdur. Çünki deyirəm ki, buradan gəl, məni at loginin içərisinə. Login içərisində de zaten məncə görəyəm. Refresh. Ha, login içərisinə atmasını istədim. Okay, budur. Hatta login index.php.html atsın. HTML HTML atsın. Bir başa yazalım. Dedim ki, elə bir məni buradan eğer yoxumdursa, argument yoxumdursa, məni atara login index.html at. Bu da login index.html atdı. Bunu indi təkcə buraya yox. Bunu bütün şeylerin əvvəlinə qoymalıyam. Ctrl-C. Hardadır bu? Login'e koydum bunu. Yerleştirdim login'e. Burada deməli login JS'in içerisine keçer. JS'in içerisinde home'a yerleştirdi. Bu home'du. İndeksten işimiz yoxdur. Info'ya yerleştirmek lazımdı. Bunu info'ya da yerleştirmek lazım. Çünkü ola bilsin ben informasiya sayfasından başlayabilirim. Link verip başlamak mümkündür. Ona göre dedim ki, belə bir şey olarsa gel. Hele. Bizde zaten 3 tane sayfa vardı. Rating'e yerleştirmek lazımdı bunu. Dedim ki, eğer bulursa rating'den çık. Video var bizde. Videoya yerleştirmek olar bunu. Dedim ki, videomuza yer. Home, info, rating, video. Bir de game'in özüne de yerleştirmek olar. Prosto ben game'in taraftarı değilim ama yerleştireceğim. Çünkü tanımır user'i. User tanımırsa da neyin ameli? Avtomatik bu.
biraz qarışıq işdir, ona görə eləmək istəmirəm, amma eləməliyəm də normal. Deməli bizdə funksiyonların işimi yoxdur. Game, home, info, deməli game var, home var. İndeksi keçirəm, info var. Çünki indeks lazım deyildi, indeks ilk olanda açılandadır. Info var, rating var, rating var, bəli var, rating var, var. Bir də ki video var, bəli var. Okay, bağlayaq. Hətta o yönləndirmə var idi, sign in-in falan içərisinə qoyurdu. Onu bir başlayın içərisinə burada qoysaydıq da olardı əslində. Amma ehtiyac yoxdur. Okay. Tamam. Page-in içərisində home.html açaq. Slash home.html hara atdı bizi? Atdı indeksə, düzdür mü? Page-in içərisində video.html açar. Bu da bizi login atdı. Info.html açar. Yenə bu da bizi login atdı. Sonra info var idi bizdə, düzdür mü? Video var idi. Info, video, rating açaq. Rating.html açdıq. Bu da yönləndirdir. Game açaq. Game.html açdıq. O da yenə bizi yönləndirdi. Hara? Bura. index.html loginə yönləndirdi. Deməli artıq mən qeydiyyat olmadan sistemə daxil ola bilmirəm. Bunda nə ilə elədim? Local storage-də saxladığım dəyərlə. Okay. Problem yoxdur. O xalda narahat olmayın. O xalı birazdan indi sıfırlayacaq. Prosto indi biz gedə birinci deməli daxil olma bölməsi var. Qeydiyyat bölməmizi tamamlayaq, qeydiyyat bölməmizi. Sonra gələk əməliyyatlarımızı aparaq. Deməli gəldim bura. Keçdim login. Bu bizi login'e yönlendirir. Ama ben bunu sign in'e göndermeliydim aslında. İzinsiz gelmişimse sign in'e göndermeliyim. Düzdür. Login ile ağzımda kalıp login aslında daxil olma bölmesine yönlendirmeliyim ben bunu. Info'ya CS'e gelirim. CS'e gelirim. App'in içerisine gelirim. Home. Sign. Okay, bura. Ha. Bura yönləndirmə lazımdır. Ctrl C. Bağladıq. Deməli home-la işimiz yoxdur. Deməli başlayaq game-lə. Game-də bunu dəyişdik. Game-i bağladıq. Home-a baxaq. Home-da da bağladıq. İndeksinə işimiz yoxdur. Info-da da eyni əməliyyat aparırıq. Info-da da eyni əməliyyat apardıq. Sonra baxdıq bir də nəyə? Info, rating. Rating-də də eyni əməliyyat aparırıq. Sonra video var. Videoda da eyni əməliyyatı nəyini aparırıq. Deməli, bir, game, info, rating, video, bir də home var. Home-da da zaten düzəliş eləmişdi. Okey. Bağlayaq, bağlayaq. Bunların hər birini bağlayaq. Keçək artıq sign-inə. Sign-in içərisində belə bir əməliyyat apardım. Dedim ki, hə, connection-lə geriyə bu dəyər qayıdırsa, okey. Bunu belə bir əməliyyat aparacağım. Sign in, control, hələ ki bunu alıram komentə, geriyə dəyəri burada göndərmirəm. Deyirəm ki, geriyə dəyər qayıdıbsa, insert into, aha, indi insert into nə? Bu user-dən geriyə dəyər qayıdır, bu. Görək, bu geriyə vabşeynə qaytarır bizə. Sign in içərisində girib, onda 1-2 düzəlişləri etməliyik ki, geriyə gələn dəyərləri görə bilim. Page, page-in içərisində sign in, sign in, al, sign in demə. Bizə bu lazım deyil. Bizə
Bu lazım diye. Ctrl Z, Ctrl S. Ctrl Z, Ctrl S. Bize lazım olan login'dir. Sign in yok, özür istedim. Login içərisində indi bax görə bizə nə qayıdır bax şey. Login. Hardadır? Dedim ki, əgər login olubsa success qaytar. OK. Login olubsa success qaytar. Hətta orada mən sayda yoxlayıb birbaşa. Heç say o tərəfdə yoxlamaya ehtiyac yox idi, amma tamam problem deyil. Amma olar problem deyil. Yəni zaten success qaytardı. Nə qaytardı? Fərqi nədir ki? Belə də ki login olmuş sayılırdı. Dəyəri də qaytarıb. Yəni bu success-i yəni demək istədiyim odur ki, yəni success-i biz burada da yoxlaya bilərik. Success-i biz o bir tərəfdə də yoxlaya bilərdik. Hansı tərəfdə? Şey tərəfdə. Qeydiyyat eləyir ya, yəni Ajax tərəfdə. Yəni birbaşa bunun GS-ində də yoxlaya bilərdik. Onu demək istəyirəm əslində. Amma ehtiyac yoxdur. Zaten nə ehtiyac var ki? Tamam. Gəldik bura. Success-ini tapaq bunun. Success burada vermiş deyə. Əgər gələn dəyər success-dirsə, bunu yarat. Bunu da keç bura. Okey, bura. Tamam. İndi qeydiyyatı düzəldəcək. Qeydiyyatı yönləndirməni prosedə eləməyəcəm. Qeydiyyatda çünki qalmasını istəyirəm mən. Ona görə yönləndirmə eləməyəcəm. Deməli, gəldim qeydiyyata. Success-i görək verək. Görək buradan mənə nə qayıdır. Vabşi, success. Success-dən burada bir də response.datanı geri neynirəm, qaytarıram. Ctrl-C. Console.log-dan verirəm. Console.log response.data. Birazdan zaten buranı gəlib açacağım, qaytaracağım əvvəlki özünü. Prosto mən dəyərləri görmək üçün hal-hazırda bunu eləyirəm. Bunu refresh eləyirəm. Birinci sign in. Sign in yox, mənə qeydiyyat lazımdır. Login lazımdır. Login'ə yazırıq. Əli. Burada yazıq. Konsoluna keçməliyəm. Burada yazıram. 1, 2, 3, 4, 5. OK. Qeydiyyat ol. Qeydiyyat belə bir istifadəçi mövcuddur. Düz yer mövcuddur. Əli 2. Əli 2, daxil ol, JSON-a include eləmək olmur, düz deyir əslində, include eləmək olmur, çünki gələn dəyər budur. OK, mənə isə lazımdır. Onun üçün, mən burada success-i burada yoxlamalıyam, baxın, geri deyən gələn dəyəri burada yoxlamalıyam. Bunu comment almalıyam. Response yoxlamalıyam. Vabşi, bu görüm response geriyə response nə gəlir axı. Bunu yoxlamalıyam. Yoxlayım, görüm hələ mənə vabşi geriyə nə response gəlir. Ali 2, 1, 2, 3, 4, 5. Qeydiyyat. Qeydiyyat. Belə bir istifadəsi mövcuddur. Həqiqətən mövcuddur. Bəx, keçdi axı, düzdür mövcuddur. Düzdür, mən uzatdım. Bayaqlar qeydiyyatdan keçdi, amma şey eləmədim mən ona. Yaddaşa vermədim. Düzdür, mövcuddur belə bir istifadəçi. Gəlirəm bura. Ali 3. Qeydiyyat. Undefined. Heç nə dəyər qayıtmadı geriyə. Üzür istəyirəm. Geriyə heç nə dəyər qaytarmaması yox. Mənə geriyə erin qayıtması lazımdır. Erin. Mənə geriyə dollar eri qaytarmasını istəyirəm ki, mən bir görüm də bu geriyə nə qayıdıb. Yəməz boşdu qaydardı. Insert elədi. Insertdən və insert geriyə nə qaytarır burada? Insert metodu geriyə obyekt qaytarmır bəs. Hanı bu insert? DB. Insert geriyə zisi qaytarır bəlkə də. Ondan da ola bilər. Mümkün ola bilər, insert geriyə zisi qaytara bilər, bəli.
Insert geriyə disk qaytarır. Amma mənə lazımdır ki, insert geriyə disk qaytarmasın. Insert geriyə Tamam, insert'e geriye mezisi ona göre kaytarmıştı. Zincir var bir değer kaytarttıra. Ama bu defa zisi kaytarttırmıram. Bu defa böyle bir şey eləyirəm. Return'u dəyişli eləyirəm. Çünkü bu da mənə daha vacibdir. Return deməli nə? Buradan gələn değer var ya, baxın. Buradan gələn değer. Değerimiz ne olsun? Aslında insert eləyəndən sonra select eləyə bilərəm onu. Baxaq. Insert elədim. Insert'in arxasınca select eləyib login'i və password'u bu olanları geri gətir deyə bilərəm aslında. Onda bu databazdan körramı ya hələ. Databazdan körramıram. Belə bir şey deyirəm. Deyirəm insert oldu. Insert olan kimi də geriyə mənə select elə. Nəyi select elə? Select. Select hardadır? Bir şey. Select da bu. Select elə mənə bunu. Deməli, dedim ki, bu. Burada select elədim. Zaten DV'ye burada VIA'ya ihtiyacım yoxdur. Ctrl-C. Geriye değerleri select eləyirəm. Burası da burada VIA'nı təzdən yaradacağım. VIA, login beraberdi. Login and, zaten mənə password gəlib də. And, deməli, pass bərabərdir. Deməli, dollar pass. Dedim ki, login'e beraber olanları ve password'u, pass'e beraber olanları qaytar. İndi burada görev ne inecek bu mənə? Mən şey artık geriye insert olunan değerleri mən geriye almış olacağım. Belə bir istifadəçi mövcuddur aldım. 6, deməli, hump 35, array, aha, okey, da, array almışam burada. Login'i falan kəs, falan şey, falan şey, falan şey, falan şey, falan şey. 35 login nokta 35'te devam edeyim. Bir tane bunu ben refresh edeyim. Demeli burada yazan 1, 2, 3, 4, 5, 6 böyle undefined qayıtdı. O normaldır. Gerek burada bize ne qayıtır? Number'ı boolean. Demeli deyir ki xəta qayıdıb geriye. Login nokta 35'te xəta var. Login 35'te xəta var. Deyir login belə bir şey, belə bir şey. Niye bu xəta var? Login nokta 35'te xəta var. Aha, deyir R bərabərdir buna. A, bu da ha. Selected bu formada yazabilmem. Mən bunu bu formada yazmalıyım. Belə. İnsert eləyim ama select eləyə bilmir geriyə. Ondandır. İndi bunu buradan 7 yazaq buradan. Bunu yazaq. Okey. Geriye değer bu defa qay. Geriye değer qaytarır. Burada geri. Login. Nöqtə PHP. Response. Geriye gelen response. Databazlarda da işimiz yoxdur. Dedim ki select ulduz veya. Üçüncü dəyişənimiz veya'dır. Veya'ya da belə bir şey dedim. And pass. Pass. Üstünün adı pass'dir daha düz değil mi? Pass beraberdir password'umuza. Login budur. Login budur. Password budur. Password buradan gelir. Təzədən V-yanı yarattım. Dedim login. V-ni burada təzədən yarattım. V-ni buradan içi yerde işletmişim ki. Bir burada, bir burada, bir burada, bir burada. Okey. Dedim ki çək, geriyə mənə dəyərləri çək, login'i bu olan, VS bu olan, select elə,
İnsert elədikdən sonra dedim bunu bura insert elə. İnsert elədikdən sonra select elə nəyi? Select elə user tablosundan adları adları və şeyləri insert eləyəcəm. Adları insert eləyirik. Burada R-i connection elədik. Tamam, buradan görək bu bizə vəbşi nə qayt. Select-dən bəs geriyə görək nə dəyər qaytarır. Bəlkə select heç nə dəyər qaytarmır bizə. Ondan da select baxaq. Select insert-lə işimiz yoxdur. Select-ə baxaq. Select, select, select. Select. Okay. Select görək bizə return-lə nəsə qaytarır. Return datanı qaytarır select. Data da nədir? Geriyə gələn dəyərdir də, düzdür mü? Geriyə gələn dəyərdirsə, o dəyər də responsun içərisinə daxil olmalıdır və user tablosundan VS bu olanları gətir. Ah, bu da xəta burdadır. Tək dırnağı qoymuşuq, bağlamağı unutmuşuq. Düzələcəyim. Defri. Okey, bu daha. Vsü. Gəldi. Deməli, IDC və IDC 17. İndi nə etməliyik? IDC 17. Okey. Bura qədər hər şey normaldır. Bunu buradan bağlayaq. Insert eləməyə. Insert elədiyi, insert eləyəndən sonra select elədi. Select eləyəndən sonra artıq mən burada ID-ni almışam. R-lə R gəlibsə, R gəlibsə, burada hansı formadaydı? Success mi qayıdırdı geriyə yoxsa? Aha, success. Bəli. Bunu kopyalayım. Ctrl C, Ctrl Y. Bunu apardım axıra qədər. Çünki success qaytarmalıyam da yeri. Çünki o bir tərəfdə success üzərinə qurulub. Ctrl L, Ctrl V. Bağladıq. Deməli gəldim dedim. R varsa indi bu dəfə insert eləməliyəm. Nəyi insert eləməliyəm? Connection-ı insert eləyirəm. Deməli deyirəm ki, burada təzədən R bir də yaradıram təzədən. Deyirəm ki, insert bu dəfə nəyi insert eləyəcək? İndi onu düzəldəcəm. Deməli gəlirik elə insert-i kopyalayım. Baxın, bu insert-i kopyalayıram buradan, yerləşdirirəm bura, Ctrl V, nöqtə vergülünü qoyuram. Və bir də array-im lazımdır axı mənə, array düzdürmü? Array-imi kopyalayıram, gətirirəm bura. Əslində array-i burada yazmasam da olar. Əslində prosesində birincidə yazmışam deyə burada da yazıram. Deyirəm ki, array-imi kopyaladım, gəldim, dedim bura artıq login yox. Bura yazacağım nə? User ID. Baxın, skora keçim, skora keçim. R-dən qayıdan datanın, bura baxın, user ID, user ID, user altdan xətt ID bu. Yəni, user ID, buraya user ID, burada yazılacaq nə? R-dən qayıdan ID. ID, R-dən qayıdan ID. Okey, bunu da buradan bağlayıram. Array-imiz da buradadır. Array-i da yerləşdirdi. Insert elədi. Insert elədikdən sonra artıq bura bunu necə eləmirik? Bunu bura skora insert eləyirik də. Düzdür mü? Skora insert eləyirik. Və deyirəm ki, bir də indi burada şərt yoxlayıram. Ctrl D. Deyirəm ki, R varsa. Nəyinə? R varsa gətir. Success-i mənə qaytar. R varsa da mənə success-i qaytaracaq. Fisyon, bu qədər. İndi əgər sintaksi xətalar falan eləməmişsə, ardası diqqətçisi eləməmişsə, bu artı user-mi yaradan kimi eyni adlı user-mi mənim nəyi də yaradacaq? Eyni adlı user-mi mənim yaradacaq? Skorumu. Baxaq görək. User. User açım. Bir dəqiqə. User. Üzərim. Neçənci üzərdir? 17-ci üzər. Burada təzə bir dənə üzər əlavə eləyəcəm. Aha, artıq burada bunu da əvvəlki vəziyyətinə qaytarıram. Çünki artıq buradakı dəyişikliyə ehtiyacım yoxdur. Bir dənə buradakı dəyişikliklərdir mənim üçün əsas.
Refresh elədim. Okey. Gəldim. Login olmağa çalışıram. Login olmaq üçün nə edirəm? Adil. Adilə. 1, 2, 3, 4, 5. Qeydiyyat. Qeydiyyat olan ki, mən atdı bura. İndi görək nə var burada. İstifadəçilərimizi yeniləyirəm. 18-ci user gəlməlidir bura. 18-ci userimiz Adilə. Bəli. Okey. İndi istifa 18-ci user'a aid bir dənə də skor gəlməlidir bura. Düzdür mü? 18-ci user'a aid bəli skor gəlir. Baxın skor 0'dır, ID'si 1'dir, user ID'si 18'dir. Ürək sayı da budur. Okey, bu qədər. İndi nə edirəm? Truncate eləyəcəm. Bütün databazamı truncate eləyəcəm. Çünki insert-lə işim bitdi. Hal-hazırda qeydiyyatı yekunlaşdırdıq. Qeydiyyat və daxil olmanı yekunlaşdırdıq. Deməli, bu belə, bu belə, bu da belə. Okey. Tak, tak. Bunu bağlayayım. Buradan indi gələk, truncate eləyək. Score ads deməli truncate. Truncate table ads ads truncate table ads. Okay. Düzənlə truncate table score user user görək hələ triggerlərimiz görə işləyəcəyini. Məsələ burasındadır ki, delete-ə biz verməmişik. Git. Truncate table. Nədir? Foreign key. Bizim görək hələ burada tətkiləyicilərimiz arasında. User'in tətkiləyiciləri arasında görək delete şey var mı, tətkiləyicisi var mı? Yoxsa biz elə hamısını update yazmışdıq. Ad düzənləm, update yazmışıq, delete yazmamışıq. Delete yazsaydı o avtomatik delete deləyəcəkdi. Delete deləyəcəkdi. Çünki bizdə delete yoxdur, userlərin statusunu dəyişirik ona görədir. Tamam, problem deyil əslində. Truncate table. Truncate table. Score. Bunu skoru truncate eləyək. Nöqtə verir. Truncate table. Nədir? User. User. Okey. Truncate table user. Okey, git. Hər ikisi silinəcəkdir. Silinsin. Niyə silinmədi? Ctrl X birinci onda bunu işə salaq. Bu işə salındı. User işə salaq indi. Nə deyirəm? Başa düşürəm, niyə oldu? Haa, aydındır. Trigger var deyə triggerə biri aid. Bunu siləndə gedib onun şeyini də silmək istəyir. Aidisini də silmək istəyir, ona görə xəta çıxır. Onun üçün gəlin belə eləyə. Drop table işə salaq. Görün burada databazanın içərisində nəyim var. Zaten dərsi yekunlaşdırıram bu dərsi. Prosto bir dənə databaza drop table if exists. Bunu bənim belə eləyək. Bunu keçirdək bura. Əgər varsa bunu insert eləyəcəm indi. Var, varsa databaza. Birinci onu silsin, sonra yaratsın, sonra geçsin bu əməliyyatları yerinə yetirsin. Databaza. Oyunun içərisində databaza. Databazanın içərisindəki SQL-i bura indi insert eləyəcəm. Gedəcək. Deməli, gəldi bura. Yeni iç aktar vurduqdan sonra tak tak görün okey problemli yarattı drop elədi gəldi sildi təzdən yarattı okey elementlərimiz hazırdır indi bomboş tablomuz buradadır baxın. Bu boş, bu boş, bu boş, bu boş.
Okay. İndi gəlin, bağlayaq, başlayaq bir-bir əməliyyatlarımızı aparaq və dərsimizi yekunlaşdıraq. Bunları hələ ki bağlayıram. Bir də bu arada oyunun içərisindəki şəkilləri silməyim lazımdır. Servisin içərisindəki oyunun içərisində şəkilləri silməyim lazımdır. View'daki şəkilləri. Delete. Okay, bunu bağladı. Bunları bağlayaq. Ehtiyacımız yoxdur. Bunları bağlayaq. Bunları bağlayaq. Bunu bağlayaq. Bunu bağlayaq. İndi gəlin işlətməyə başlayaq proqramı. Proqramı işlətmək üçün nə etməliyəm? İlk olaraq gəlməliyəm. Bunları silməliyəm burada. Sildim. Bir şey bağlayıram. Təzdən açacağım. Bu mənim userlərim. Bu mənim skorlarım. Biri mənim userlərimdir, biri skorlarımdır. Bu userlər, bu skorlar. Okey. Haradayam? Burada. Gəlirəm, bunu run eləyirəm. Buradan run eləməyə başlayacağım. Run eləyək, görək nə çıxır. İnspekt eləyək. Xətalar varsa görə bilək xətaları. Konsola keçirəm. Başlayaq. Login istifadəçim yoxdur deyə mənə problem çıxardacaq. Deyəcək yoxdur. Belə bir istifadəçi mövcud deyə. Qeydiyyat olaq. Adım olsun Əli. Qeydiyyat olanda da belə bir şey yazıq. 1, 2, 3, 4, 5. Okey. Parolum belədir. Əli 1, 2, 3, 4, 5. Qeydiyyat oldum. Görək hələ, həqiqətən bir qeydiyyat oldum. Deməli, birinci userlərə baxıram. User 1. Okey, həqiqətən qeydiyyat oldum. Bəli, Əli adında. Görək elə burada user ID-si 1 olanda nə var? Bəli, ürəyim və yəni canım və skorum da yerləşdirilib bura. Deməli, nəyindədir? Artıq, deməli, bizim qeydiyyatımız işləyir. Çıxış eləyək, təzdən giriş eləyək. Problem girişdə də problem yoxdursa. Səhifəni refresh eləsəm, zaten mən özü sign-in atacaq. Deməli, yazıram. Əli, belə bir şey yazım. Əli, birinci parolu səhv yazım. 1, 2, 3, 4, 5, 6, 7. Daxil o. Belə bir istifadəçi mövcud deyil. 5-ə qədər yazın. 5-ə qədər daxil ol. Artıq daxil oldum. Bəli, userlərim yarattı. İndi gələn dərsimizdə, növbət dərsimizdə nə edəcəyik? Artıq daxil olandan sonra xala alıb bura yazdıracaq. Xala alıb yazdırandan sonra bura daxil olanda videoları görəcək. Videoları gördükdən sonra nə edəcəyik? Bir reyting cədvəlini görəcək. Sonra da oyuna başlayanda oyunda xalları necə yeniləməyi görəcəyik. Bu dərsimiz bu qədər.